Siyasi blogger Elnur Aliyev. Günümüz uğurlu olsun inşallah. Akşamımız hayır olsun. Necəsiniz değerli izleyiciler? Bugünkü mövzumu istedim. Azerbaycan'ın Yekəqarın deputatlarından danışım. Bilirsiniz ki deputat seçkiləridir. Tabii ki de saxta bir seçkilər. Heç kimə lazım olmayan bir seçkilər. Ve isterdim ki bu seçkilər barəsində biraz danışaq ve qoy insanlarımız da bir əcənə ayılsın ki zaten Azerbaycan'da olan deputatlardan heç bir sakinlerin, heç bir hansısa bir şehir üzerine bakan bir deputatların, heç bir sakinlerin hemen deputatları tanımaması, hemen deputatların belə deyim, qəbuluna düşəməməsi, həmən deputatların həmən insanlara qarşı çobudca rəftar etməsi, nə bilim, nə qədər, yəni bir deyil, iki deyil problemlərin ardı ardına. Bilirsiniz ki, adi bir deputatın hansısa bir namizədliyə irəli sürüb və deputat olması üçün ən azından 350 mindən 700 min, 800 min civarına qədər İlham Əliyev öz cibinə rüşvət istəyir. Yəni bu danılmaz bir faktdır ki, bilirsiniz adi bir ekranı bəyənin, canlı yayımı paylaşalım ki, daha çox insanlar canlı yayımıza gəlsin. Mən də Facebook'ta da paylaşım. Bilirsiniz ki, Azərbaycanda adi bir deputat belə, deputat deyirəm, adi bir bələdiyyə belə seçiləndə hemen belediyeden en azından 15 bin, 20 bin civarında pul talep edilir. Bu diktatör rejim, rüşvetxor rejim, rüşvetxor hakimiyet, diktatör hakimiyet. Yani bu məlumdur. Yani bunun benim demeyimle tek bir şeyin düzelesi bir şey değil. Ama bakırsınız ki, belə deyim ben size, deputat seçkilərdir. Valla TikTok'ta, YouTube'da böyle çevirirəm, baxıram. Biri eline alıp mikrofon, mesela Elza Seyidcahan. Ümumiyyətlə danışıq qabiliyyəti olmayan bir şəxs ve onun kimi daha neler, daha kimler. Yani Elza Seyidcahan tək sənə bir şey deyil ki, Elza Seyidcahan'dan da çox Azerbaycan'da özünə hörmət eləməyən şəxsiyyətlər daha çoxdur. Neyinki Elza Seyidcahan kimi. Dünən gece saat 1'de Elza Seyidcahan eline alıp ne bileyim o mikrofonu kışkırır. Mənə ses verenler, beni destekleyenler, beni destekleyin, mənə ses verin. Ay öz ve hörmətin olsun, abrun olsun, şərəfin olsun. Eline almışsan mikrofon gece saat 1'de çıkmışsan küsələrə. Bu vaxta kim bir kasıba, bir qaziyə, bir deputat, bir gaziye, bir şehit anasına, ne bileyim bir Azerbaycan bir evladına bir manat da olsun hayrımız değmeyip, ne yardımımız olup, ne bir şeyimiz olup, efirlerimizi çoğramışsınız. Ay ne deputatlık, sizden ne deputat çıkacak? Azerbaycan devlet başçısı, diktatör, şerefsiz Aliyev, nedir ki onun deputatı da ne olacak? He? Azerbaycan olsun da günü günden berbat gündedir. Azerbaycan günü günden dala gelir. İlham Əliyevin Putin'e sattığı ne size diyeceğim. Ha, kabakta bilirsiniz neler var. Vallahi dilem yatmışsınız fil kulağında. Dünyadan haberimiz yoktu. 4 milyar 4 milyar dolar İlham Əliyev Azerbaycan halkından uğrayıp Putin'e verir. 4 milyar dolar. Ve Putin Azerbaycan'da ne diyecek? Bazasını kuracak. Yerler təyin olunur. Baza kuracak. Ve bu bazada Rusların askerleri hemen bazaya yerleştirecek. Tabii ki de min olmayacak, 2000 olmayacak. 100 nefer, 200 nefer. Bazaya yerleştirecek. Ve Putin'in Valla ben buna gülürüm. Kur'an hakkı gülürüm. Bilirsin neye göre?
Xəbəriniz var da İlham Əliyev Azərbaycanı satıb Putinə. Bilirsiniz onu? İlham Əliyev Azərbaycan Respublikasını Putinə satıb. Putinə. Bəli. Artıq Azərbaycan bizim deyil, zaten bizim deyildi. Putinindir. Və Amerika deyir ki, Rusiya kim yardım etsə, həmən belə deyim, Respublikanı yerlə yesan etsin. Mən elə deyərdim ki, yerlə yesan etsin. Bilirsiniz nəyə görə? Çünki xalqımız ayağa qalxmır. Çünki xalqımız ayağa qalxmır. Xalqımız yatıb fil qulağında. Xalqımızın dünya aləm vecinə deyil. Xalqımızın o deputat seçkilərində ki, gəlirlər bir-biri ucqar kəndlərə qapını döyür. Salam mələkim, mən filan kəsəm. Ən birinci növbədə həmən deputata bilirsiniz nə deyim, deputatlığa namizəd olana. Dinən ki, hansı şəhid ailələrinə, hansı kasıba sentyabr ayında məktəbə gedən hansı uşağa onun ləvazimatlarını, onun paltarlarını alıb vermisən. Birinci onu deyin həmən insana. Sonra həmən insanı deputatlığa götürün. Bilin, keçmişində rüşvət olan, gələcəyində rüşvət olar. Keçmişində alçaq olan elə gələcəyi də alçaq olar. Bu insanlardan nə deputat olar siz üçün, nə prezident olar siz üçün, nə bələdiyyə olar siz üçün. Başa düşdünüz? Keçmişi də necə olubsa, bunu düzəldə bilməzsən. Bu insan elə gələcəyi də rüşvətxor olacaq. Bu danılmaz deyə, bu danılmaz faktdır. Mənim və yaxud da digərinin, Məmmədin, Əhmədin keçmişi rüşvət olubsa, rüşvət alan olubsa, Allaha and olsun deyirəm, bu deputat da olsa, prezident da olsa, bələdiyyə də olsa, bu yerdə rüşvət alacaq. İlham Əliyevdən də beş bətər olacaq həmən şəxslər. İlham Əliyevdən də bətər xalqa zülm verəcək. Mümkünatsız bir şeydir ya bu ya. Mümkünatsız bir şeydir. Heç kim də deyə bilməz ki, yox, mən gələndə rüşvət almayacağım. Əgər sən hansısa bir vəzifəyə gəlməmişdən qabaq rüşvət almışsansa, vəzifəyə gələndə o rüşvətin 50%-dən çox 1000%-ə qədər alıb yiyəsən. Xalqı İlham Əliyevdə də 5 bətər eləyəsən. Bu reallıqdır. Bu fakt budur. Qaldı deputatlığa. Sizin hansısa deputata səs verməyiniz önəmsizdir. Önəmli deyil. Çünki bütün hərbi hissələrdə tapşırıqlar verilib, sən filan deputata səs verməlisən. Çünki həmən deputat 300-350 mini, 500 mini verib. Sən səs verdin, vermədin, həmən deputat zaten seçiləcək. Özünüzü ona görə yormayın. Mən deputat olan, filan kəsi Məmmədi deputat istəyirəm, Əhmədi deputat istəyirəm. Bəli, bana müəllimlərə də indən deyilir ki, filan kəslərə səs verməlisən. Sən filan kəsə Məmmədə səs verməlisən. Yox, Məmmədə də səs veriləcək. Əhmədə səs verməlisən, Əhmədə səs veriləcək. Bəli, bütün hərbiçilərin hamısına bir-bir hansı deputata səs veriləcəyi hamısı tapşırılıb. Bir oğul varmı ki hərbidə? Mən Məmmədə yox, mən Əhmədə səs verirəm. Ola bilməz. Mümkün olmayan bir şeydir. Dağdarlar səni. Çünki hərbi kişilik məktəbi deyil. Kim ki deyil kişilik məktəbi deyil? Gələt edir bölgədin ağzına. Hərbi kişilik məktəbi deyil. Hərbidə nə deyirlərsə o da olmalıdır. Ağa deyir sür dərəyə, sür dərəyə. Ağa deyir sür bu tərəfə, sür bu tərəfə. Ona görə də mümkün olmayan bir şeydir bu. Özünüzü yormayın. Özünüzü, əsəbinizi tükətməyin. Hər bir şeyi pozitiv olaraq qarşılayın. Kimin nə kimi seçəcəyini siz qərar vermirsiniz. Çünki Azərbaycan Respublikasının prezidenti İlham Əliyev Azərbaycan xalqının saymır. O Azərbaycan xalqını insan olaraq, insan yerinə
qoymur. Azərbaycan xalqını dəyərləndirmir. Azərbaycan xalqını qiymətləndirmir. Başa düşdünüz? Hə, ona görə də özünüzü yormayın. Kimin nə olacağı, kimin nə edəcəyini, kimin necə olacağını artıq özləri qərar verir. Bəli, İlham Əliyev Azərbaycan xalqını hiss eləmir. Azərbaycan xalqını hiss eləsəydi, Azərbaycanda bu qədər hadisələr baş verməzdi. Azərbaycan çevrilib olub Kolumbiya. Bilirsiniz niyə? Bu da qoşulanlar internetimizi düzəldin. Yetim xalq, yiyəsiz xalq. Ay yetim, ay yiyəsiz. 15 manatı interneti zıbbıldadıblar belimizə. 2 aydan da sonra qayıdıb deyir ki, 25 manat ödəməlisən. Ha, niyə qalxın ağzını cırmırsınız ki? Şaqqal bilin. Sən mənə 15 manat deyib müqaviləyə qol çəkdirmirsən də. Sən məndən birdən-birə 10 manat hardan soxasan mənə? Hə? Niyə soxasan mənə? Niyə dinmirsiniz? Danışanda ayəşizin var, rahat vetna, əlimizdən təsbih, vasmorka, peysəri də vurub vasmorkan indi, qeyrətçisi də. Hə? Onu özünə hörmət edən oğlanlar vurur. Sözünü deyən oğlanlar vurur. Başa düşdü? Vaqı da vurub onunla. Amma boynu yolunu dal ayağı. Özünə hörmət eləmir. Əndə öz almışı 2 manatlıq təsbeyi. Deyim, mən necə ki almışam, Temudan almışam, 1 euroya. Siz də bana verin, almışsınız, qarasıqo geyirsiniz. Hələ baxsan, qaqa bilirsən necədir? Deməli, bilirsən necədir, bax belə. Küçük. Dalma şalvar ala bilmirsən, şakal. Özü idarə edə bilmirsən, Anan sən deyəndə ki, get bir əl çörəyə al, deyirsən ki, mama, nisiyə vermir, Məhməd dayı? Nə ası var Afskoydan danışırsan, xiyar? Haqqımı tələb elə, deyə çoxmasa. Haqqımı tələb elə. Haqqımı. Haq. Yaxşı oğlan, yaxşı insan, özünə hörmət eləyən oğlan haqqını tələb eləyər. Xalqın yanında olar. Özünə hörmət eləməyən, haqqı tələb eləməyəndir. Kimliyinə asılı olmayaraq haqqı tələb eləmirsə, demək o insan özünə hörmət eləmir. Başa düşdü? Demək özünə hörmət eləmir. Yaxşı oğlan haqqını tələb eləyər. Söyüşsüz də olsa, söyüşlə də olsa haqqını tələb eləyər. Çünki zatən bunlar bizim çapırlar. Minirlər. Maralli minirlər. Maralli çapırlar. Bildiniz? Bildiniz nə demək istəyirəm mən sizə? Haqqımızı tələb eləyin. Olun, ayırsız varam. Haqqımızı tələb eləməyəcəksiniz. Heç dümbək də olmayacaqsınız. Heç də olas bir şey deyilsiniz. Ona görə, hələ öz əlimizə alıb bir təsbih. Mən filan kəsdiyəm. Mən filan kəsdiyəm. Sən nə dedin qala? Gedir ora eləyəm. Küçük. Dalma şallar ala bilmirsən. Hansı ay işizindən danışırsan, neysə? Sən çayxanada gedib çayı nisiyə yazdıran o gədəsən. Haqqını tələb elə deyəndə, bilirsən necədir? Mən pagon priznavat eləmirəm. Pagonu var, mən priznavat eləmirəm. Bax, mən. Çıxmışam, haqqımı deyirəm. Azərbaycan polislərinə qarşıyam. Azərbaycan yaxşı oğlanları, yaxşı xanımların, yaxşı uşaqların tərəfini saxlayıram. Hə? Bax, budur. Çıx sən deyilə də. Deyirsən, belə deyil, bax. Bilirsən necədir? Mən də gedib hansısa bir ölkədə olsun. Xiyar, Avropada 2 milyon Azərbaycanlı yaşayır. Mühacir, siyasi mühacir. Onun cəmi 10 dənəsi sözünü deyən oğlandı. Qalan heç bir sözünü demir. Başa düşdü. Bildi. 10 dənəsi cəmi sözünü deyən oğlandı. Qalanları sözünü deyən oğlandı. Mənə lazım deyir evində sözünü desin. Sözünü çıx. Hakimiyyətə dinə. Başa düşdü.
Sözgüsü hakimiyyəti gidir. Mehribana gidir. Başa düşdünüz? Bildiniz necədir? Hər il, mən sözümü, hər istəyirsən Varovskoy deyim sənə, istəyirsən belətçin aləmdə deyim sənə. Hə? Sənə necə ürək istəyir, eləçin deyicdirim sənə sözümü. Hə, mən sözümü deyən olanam. Var nəslinizdə eləçə bir kişi? Yoxdur axı, İraq yaxşılarımızda. Yoxdur axı. Elə danışanda, elə Azərbaycan xanımlarını təhqir eləməyi, alçatmağı, o bazı Azərbaycan xanımlarını da gəlib burada boşboğazlıq eləməyi, hə, var. Var. Şeylə deyil axı. Biz yatırıq, sən yat. Sən yat, bir də görürsən, polis gəlib dirib arxada. Doğanda da gəlir kişidən doğasınız. Başa düşdür. Qeyrətli insandan doğasınız. Şirin, şirdən törənən şir olur. Çaqqaldan törənən çaqqal. Həyatı boyu mən şirəm deyib çaqqaldan cütləşdiyin. Ömrü boyu şir olmayacaq. Elə ömrü boyu çaqqal olacaq. Baxıram bugün sorğu aparıblar. Məmmədəmin Rəsulzadə kimdir? Pozğun kütlə xalq. İraq yaxşılarımızdan. Pozğun kütlə xalq. Kütbeyin Azərbaycan xalqı. İraq yaxşılarımızdan. Azərbaycan xalqının 70% pozğun kütlə xalqdır. Bilirsiniz niyə? Məmmədəmin Rəsulzadəyə deyir ki, yazıcı olub da, ay qoca qəhrəman, ay qoca qəhi, hara yazıcı olub, nə yazı, ay tüboy, hə? Nə yazıb, deyir, yazıcı olub da, deyir, biri belə bilir, şair olub da, deyir, ay xala, ay nənə, ay qoyun, ay qoyundan əmələ gələn, qoyuna edirsən, edirsən, qoyun gəlib girir yuvasına. Bu xalqın 70%-na barmağı edir İlham Əliyev. Atıb peysərə yerə də deyir ki, yaşasın deyir İlham Əliyev, yaşasın Ali Baş Komandan, yaşasın onun arvadı Mehir. O mehribandan, o həyata atın bayrağı, moderatora atmadı bızqı derə bayrağı da bilət, at bayrağı bu dəyi su, mazgı nə deyə təmiz. Girib bura bilən mazgim xərəb elə deyə bilə, xoşuma cəmin at bloka girmə də bura, sən ki məcbur edir ki girəsən bura, adı ilə danış, adımı yaz bura adımla danışım səni. Adı ilə danış. Hər ki bilmir nə istəyir. Valla bilmir nə istəyir. Çıx, haqqı tələb elə, deyim ki, əhsən sənə. Üzümü göstərmə cəhənnəmə. Ən azından haqqımı tələb elə. Biz nə qədər öz haqlarımızı, yuqlarımızı tələb eləsək, bir-birimizə baxıb kütlələr, valla bax, açıq deyəcəm, bir həftədir, 8 gündür canlı yayım açmıram. Yəni, TikTokda canlı yayım açmıram, YouTubeda canlı yayım açmıram. Bir nəfər olsun maraqlanmır ki, Elnur bəy, bəs hər üçün canlı yayım açan insansınız da siz, niyə canlı yayım açmırsınız? Bir nəfər maraqlanmır, Quranı anında olsun. Hə? Bəlkə problemim var. Bax, sinah, mən zaten Azərbaycanda gələn insan deyiləm. Allah mənim heç meydimi də Azərbaycana gətirilməyə qismət eləməsin. Mən Azərbaycana gələn insan deyiləm. Mən nə deputat olmağım üçün, nə prezident olmaq üçün özümü cırıb dağıtmıram. Mən sizlər üçün çalışıb vuruşuram. Mən özümə görə çalışıb vuruşmuram ki, nəyinsə nailiyyətinə gəlib çatım Azərbaycanda. Mən özümə görə çalışıb vuruşuram. Başa düşdünüz? Niyə biriniz bir dəfə olsun maraqlanmırsınız ki, bizim haqqımızı biz... Yəni, haqqımızı Azərbaycanda tələb edə bilmirik də.
Hardadır bu insan? Niye bir, niye çıxır canlı yayım açmır? Səbəb nədir? Heç soruşmursunuz, soruşursunuz heç. Hə? Heç birimiz soruşmur sizə. 2-3 nəfər, 2 nəfər, 3 nəfər də. Məni burada soruşan, yazan insan olub Mila xanım. Mənim moderatorum da. Yusif olub mənim moderatorum. Sən. 2 nəfər. Məni 2 nəfər soruşub. Başqa heç kim soruşmayıb, maraqlanmayıb. Yəni necəsən, Elnur neynirsən, bir də Xəyalə xanım olub. Necəsən, neynirsən, yəni nə var, nə yox, niyə canlı yayımı açmırsınız? Axı siz olmasaz, siz blokerlər olmasaz, biz Azərbaycanda yaşanan problemləri biz zaten özümüz işıqlandıra bilmirik. İşıqlandıran kimi gəlib bizi qapazlayırlar, gəlib bizi aparırlar, gəlib bizi evimizdə nə bilim zorluyurlar, bunu eləyirlər də. Siz naborod Avropada yaşayan blogerlərin əfəyindən yapışmalısınız ki, yaxşı mənada yapışmalısınız, qardaş kimi yapışmalısınız. Başa düşdün? Qardaş qardaşın əfəyindən yapışar ki, ən azından o insan mənim haqqımı tələb eləyir. Mən balamın haqqını tələb eləyə bilmirəm, o mənim balamın haqqını tələb eləyir. Hə? Bəlkə elə deyil. Fakt elədir də. Avto, çox sağ ol mənim əzizim. Fakt elədir də. Fakt elədir də qardaşım. Fakt elədir. Avtonu görmüşkən, yeganə ölkəm Azərbaycandır ki, Avropadan 2000 manata maşın alırlar, 15 bin manat gömrük rüsumu alır. 15 bin manat gömrük rüsumu alır. Niyə? Bəlkə bir dəfə də olsun aksiyə eləmişsiniz ki, 2000 manatlıq maşına 15 bin manat gömrük rüsumu sən necə ala bilərsən, ay İlham Əliyev? Hə? Necə ala bilərsən də? Qardaş, heç kim demir, Allah haqqı, heç kim vecinə deyil. Baba, ağzı baba, yatan xalqdır. Yəni 70%-imiz eləyik ya. 30%-ı çıxmaq şərti ilə. Bax, ağzı yuxarı, yatır baba elə. Hə, nə oldu? Deyirsən ki, ay gəldilər, bilir. Hə, sağ ol. Hə, nə oldu? Neçə dəfə eləndə mənim canlı yayınıma qoşmaq istəmişəm, görürüm. Yatır. Hə? Neçə dəfələrlə? Bax, neçə dəfələrlə? Pərvin, gəl qoşul görünmürə, Pərvin. Sən Allah, sən Allah, mən Allah deyiləm. Mən Allahın yaratdığı çarəsi bəndəyəm ki, sənin kimi zəlilin uşaq şəkili qoymuşsan, o profilindəki uşağının haqqını tələb eləyə bilməyən bir gədəsən, sən profilə qoyduğun mənim tömək belimdən gəlməyib, ay Pərvin. Ay Pərvin, sənin profilə qoyduğun uşaq mənə belimdən gəlməyib. Amma sənin uşağın haqqını tələb eləmək mən. Bilirsən nəyə görə? Çünki mənim qanımda Azərbaycan qan axır. Sənin qanındakı kimi yevrey cuhud qan axmır. Hə? Yeni gələnlər ekranı dayanmadan bəyənin 100 mini keçək. Hər kəs ekranı bəyənsin. Əli qolası da şey edeyim. Mümkündür. Kimsiniz Ay bəy? Salam aleykum. Salam verdim mən. Salam aleykum. Yemək. Bu işin uğuru eni bilinməz. Əvvəli, axırı geni bilinməz. Ağrısı, adlısı, şəni bilinməz. Dağlı edirəm ki, təni bilinməz. Bu işi axtarıb yapana lənət. Atlar daşlığında çapana lənət. İt olub milləti kapana lənət. Dədənə deyirəm, atana deyirəm, ay İlham, atana lənət. Amin. Hələ İlham, sənin sortuna lənət. Ay İlham, ay sənə İlham. Bəlkə səhv deyirəm, ay bəy. Xalqın 70%-i yatıb fil qulağında, Allah haqqı. Çıxıb bax, deputat seçkiləridir. Deyirsən, bunu tanıyırsan, deyir, yox. Tanımadığın insanı necə səhv deyir, mənə səhv verərsən, deyir, hə. Tanımadığın insana sən niyə səs verirsən axı? Bəlkə bir dəfə gəlib qapı döyüb hansısa bir vəzifədə olan vaxtında. Bəlkə bir dəfə gəlib deyib ki, ala bu 5 manatı qoy cüzübə xərcləyərsən. Xalq savadsızdır. Deyirəm ki, hara gedir bunlar, hara. Gəlin,
divarlara. Çəkin mənim təsvirimi, vurun bütün divarlara. Kim demirəm, ağa qara. Bəlkə məni çəkəcəklər bir gün dara. Hara gedir bunlar, hara? Əhdə peyman bağlamışdı, söz vermişdi, saxlamışdı. Hər gün səhər ağlamışdı, ağlarımız düşmüş dara. Hara gedir bunlar, hara? Mən bir şimşək çaxdım, mən bir şimşək çaxdım, sən də yağış elə yağ ki, mən bir şimşək çaxdım, alqış, sən də yağış elə yağ ki, etməsinlər sənə qarqış. Etməsinlər sənə qarqış. Çoxdur bəlkə yağma, deyəcəklər, boran qara. Hara gedir bunlar, hara? Könlümdəki arzu xəyal, bir də var duygu amal. Hər təsvirdə qoyma bir xal. Hamı bizdən bunu sorar, hara gedir bunlar, hara? Hara gedir bunlar, hara? Ayaq saqqal. Dədələrdən, babalardan qalmış bizə dövlət quran. Bu dövlətin kölgəsində badələri, badələrə durub quran. Yalanı yox, turan quran. Yoxdur burada ondan sonra. Hara gedir bunlar, hara? Ay qardaş, hara gedir bunlar, hara? Aqsaqqal, şeir deyirsən və mənalı sözləri var. Bu xalqa zaten sənin şeirin satmır. Sən buradan deyirsən, onlar orada gülürlər. Yox, bilirsiniz nəyə görə? Bax, yeganə. Bax, mən məsəl üçün 7-8 gündür canlı yayım açmıram. Açıq xəstə idim. Ona görə də öskürürdüm, möhkəm öskürürdüm, ona görə canlı yayım açmırdım. Bax, bir söz deyim mən sizə. Sizin zənniniz, bax, bir dəqiqə, sizin neçə yaşınız var? Sizcə Azərbaycanın sonu hara gelir? Çətin, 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 çətin. Buyurun, Lala Aliyeva. Ne olabilməz? Hələ söz qayfındadır, var yox mənə. Allah qəməz. And ol Allah'a. Axşamınız xeyir olsun. Hər vaxtınız xeyir. Ay, bu Avropada oturan bu tərbiyəsiz siz söhüş söhür deyənlər. Avropada oturan bu gələr söhüş söhür. Kiməsə. Amma ki, bir xalqın seçkilərinə səs verməsini əl eləmək, bu xalqın bir problemi anasına söhüş söhmək, anasına bir şey eləmək. Yəni, biri var praktiki, biri var faktiki. Sizin bu dəqiqə faktiki, yəni, anaza da söhürlər, bir tək söhmürlər, elə eləyirlər, tək söhmürlər, elə eləyirlər. Amma bir dənə Avropadakı blogger söhüş söhək və ayağı bunun, bundan olmaz, bu söhüş söhək, məlum tərbiyyəsizdir. Və faktusu sizin bu günlərim gördükdən nə günə qoyulursa, bir xalqın şəhərdə anasını yerdə sürmək, bir xalqın təhsilini, səhiyyəsini sıfıra bərabər eləmək, bu xalqın var yoxuna söhmək deyil. Nə demək? Nə deməkdir? Eyniyə Allahın bəhb bəlasın, üçün bunların qalasın. Çox sağ olun, ediniz. Qoyma milləti talasın, oğru qurduq, qumarbazı, çatqınlar çox... Bir dəqiqə sizdən üzr istəyirəm. Bir dəqiqə üzr istəyirəm. TikTokda canlı yayımı bağlayıb təzdən açıram. Canlı yayımı şahid atdılar. Ekranı bəyənin də çox xahiş edirlər. Bir dəqiqə canlı yayımı bağlayıb təzdən açın. Yaxşı, yaxşı. 2 saniyə açıram. Buna bax, qısıtlama detallarınız haqqında daha fazla. Deyin görün, nəyə görə şikayət gəldi mənə? Taciz və zorbalıq.
Buna bakın. Bak. Göstereceğim, valla göstereceğim. Bakın. Bakın. Taciz ve zorbalık. Neyledim ay Mehriban? Mehriban neyledin? Döşün arasında gidip zorladım seni Mehriban. Siktim seni Mehriban. Neyledin? İteledim Mehriban içime. He? Kızın Leyla'ya arzuya soktum Mehriban. Neyledin? Ano kaydım Mehriban. Taciz ve zorbalık. Zorlayayım seni Mehriban. Taciz edeyim seni Mehriban. He? Koca gehbe. Koca şalama. Koca söyüm de seni. Üreğimden geçsin. Mehriban seni ad günümü tebrik etmiştim. Ad günündə bütün Azərbaycanın qeyrətli kişiləri sənin ağzına versin. Ad günündə bütün qeyrətli qadınlar, klitraları olsun sənin ağzına, Mehriban Əliyeva. Səni ad günündə mən sənə təbrik eləmişdim ha. Bu taciz və zorbalığa görədir ya Mehriban. Allah haqqı. Mehriban, sənin Vilayət Eyvazovu, Əli Nağıyevin, Əli Nağıyevin arvadının, Əli Nağıyevin gəlininin, Vilayət Eyvazovun arvadının, Vilayət Eyvazovun kız neslini, gelin neslini, ne bileyim oturup duranlarını. Ha, peysersiz be siz. Sizde ne gayret var, ne namus var, ne vicdan var. Özünüz kimi vicdansız, özünüz kimi gayretsiz, özünüz kimi binamus, şerefsiz, ne bileyim leyaketsiz. Bir de siz özünüzsünüz. Bir de sizin əhatəmizdir, bir de sizin məmurlarımızdır. Hə, xoşlu belənsinə. Ay Mehriban Əliyeva. Ay Mehriban. Mehriban olun, Mehriban. Mehriban ol. Ay Mehriban. Qeyrətdə tıxıyım, ay Mehriban. Namusu var, vicdanı var. Sən deyirsən ki, məndə qeyrət var. Səndə olan qeyrətə, səndə olan vicdana. Boyumuzu yerə soxun. Elnur canlı yayım açır. Elnur canlı yayım açar kimi it balası kimi korkursunuz. İtin balası kimi ya. İtin balası kimi çekilirsiniz. Al, mən ölərəm Allah'dan başqa. Sən məni başımdan tutup beni səcdə etdirərsən ha. Demirəm. Tutarsan da beni deyərsən səcdə et. Səcdə et. Bunu eləyərsən. Bunu eləyərsən. Qeyrətmə, namusuma, vicdanıma and olsun. Sən məni özümün, nə sən məni pulla satın alarsan. Nə məni, nə mənim. Heç bir şey deməsən. Sən heç polislərin arvadını tıxıyın. Bir atın, bak, peysərə yaşayın. Ömür boyu belə peysərə atıb yaşayacaqsınız. Sizdə nə qeyrət var, nə namus var, sizdə nə vicdan var. Azərbaycan polisləri, sizin gəlinimiz mənəm, bilirsiniz də sizə? Azərbaycan polislərindən nə qədər video nə qədər video olsa atın mənə. Mən su içim gələm. Qeyrətsizlər, vicdansızlar, əxlaqını itirmiş Azərbaycan polisləri, əxlaqsızlar, əxlaqsız quşlar, quşbazlar. Salqım. Üç dəfə dalbadal salqım. Qaqaş, sənə bir dənə sual verim. Buyurun. Bax, gözəl insan. Mən bir yaxdan söhüş söhümdən təqqid eləmirəm, düzdür mü? Normal bir şəkildə danışıram, düzdür. Niyə mən canlı yayım açıb siyasətdən danışanda bu hakimiyyət it balası kimi qorxur, şikayət edib canlı yayımı vurmaq istəyir? Səbəb nə ola bilər? Onların qorxduğu tək adamlar Avropadakı blogerlərdir, sıra azı, bax, sıra azı şikayət edirlər. Niyə? O zaman sən mənə şikayətin bu bağlısını YouTube. Bura bağlansa YouTube'a gəlir. Tural ordular var. Tural ordular var da toplum şəkildə göndərirlər, sponadırlar. Qorxaqdılar. Qaqaş, bu hakimiyyət ömür boyu. Mən sizə bunu da deyim. Bunlar, gözəl insanlar. Bunlar yanma. Bəli. Yanma, bunların Allah həmd olsun 100 min metrikli can var. Bunların. Vallahi hə. 100 min insan qalxsa ayağa, çevriliş eləsə,
hərbiçilər əllərində silahla, əllərində altında beterinlə, tankla aşağıya hücum eləsələr. Nə olar, eləyim də bunu, eləyim də bunu. Hər bir yardım eləyəcəm sizə. Hər bir yardım özüm sizin üçün eləyəcəm. Bu deyilir. Qalxın ayağa. Qalxın ayağa. Siz postasız. Qalxın ayağa. Mən fikirləşirəm şəhərdən bir qoydum. Daşı necək Azərbaycan xalqın başından yaxşı işləyə bilərdi. Nəyə? Çünki qoyu tövlədə bir 2 saat, 3 saat artıq saxlaya da az saxlaya da mən həvəl salırım. Sobanın sahibinin başı xarab eləyir. Axırda məcbur çıxardırlar, qutarırlar, nə bilim, otu belində. Bəli. Bu xalqın neçə illərdir çöləklərdən aldılar, neçə ildir haqqı tapdalanır, bu xalq səs çıxara bilmir. Bəli. Yazım birisi sizlərə gəldi, Allahın olsun mənə çox yazım, siz bu ölkələrə gəlir, Avropadakilər. O qədər siz milyardlara tutuyoruz, sizə güvəsə, hansısa yüksək rütbəli bir adam pul təşrif eləmir ki, mənlə danışmalı, bu 1 milyon mənlə danışmalı. Allaha and olsun. Yeganə insanlardan biri mənəm ki, kimliyindən asılı olmayaraq kimi gəldi götürüb paylaşıram. Dünya aləm vecimə deyil, bax, vallah deyirəm. Bax. Yo, mən ömrü boyu mən pula satılan deyiləm. Bax. Mən sizə bir söz deyim. Qardaş, mən sizə bir söz deyim, gözəl insan. Bax. Mənim 3 dənə TikTok səhifəm var. Az Media, kanal 666, bir də siyasi media. Və 24 dənə TikTok səhifəm var. Twitter səhifəm var, Facebook səhifəm var. 19 minli Instagram səhifəm var. Rezervi saxlamışam qıraqda. Baxış sayı onda çoxdur. Bax. Bu hakimiyyətin pulla ala biləcəyi insanlar var. Zaten bu məlumdur. Amma qeyrətli insan ömrü boyu pula satılmaz. Həyatı boyu. Ekranı bəyənin də, çox xahiş edirəm sizlərdən. Ekranı bəyənin canlı yayınımız artsın. Çox xahiş edirəm hər birinizdən. Bəli. Bunları 70%-dan yuxarı qalır xətlərdə, ona görə demək olur 70%-dan yuxarı. 70%-dan 80% olsun, deyil. Niyə xətlə dəyir? Gəl sən mən bir dənə söz deyim sənə. Eşidirsən məni? Azərbaycanda qeyrətli çoxdur, qeyrətsiz çoxdur. Qeyrətsiz. Qeyrətli neçə faiz olar? Qeyrətsiz. Təxmini neçə faiz qeyrətli olar? 5% xalq olar qeyrətli. Necə, nə qədər? Məncə 10-15% qeyrətli. 20% olsun, 30% olsun, düzdür mü? Hansı bir blogerin, sırf səni sevirəm, səni dəstəkləyirəm, deyən 2000 izləyicisi var. Var elə bir insan. Yoxdur. Uzaqbaşı 2000-nin 1000 nəfərə ancaq söhüş yazır. Səni belə-belə ol, sən belə-belə ol, Düzdür mü? Mən siyasətdə bir sən kimi görüb qarışmışam. Mən siyasəti manafı görüb qarışmışam, tanıysan da istəyirsiniz. Yox, bax, qulaq az, əz qardaşım, onu demirəm, bax. Sən bir də qulaq az, gönə dirəm. Salam, salam, bozqul. Bax, gönə dirəm. Niyə baboşun canlısında 8000 adam qoşulur, onu 8000-in 7800 anca deyir ki, baboş, səni dəstəkləyirik, səni seviriksə. Niyə? Niyə kütlə elə insanları dalizan qaçır? Səbəb nədir? Bəli, bəli. Bu statistikadır. Bəli. Mən aç status videoları, mən heç vaxt mövqeyimi dəyişməmişəm. Mən yeri gəlsə, əli kəlində tənqid edirəm. Mən ürəyim istədim. Mən... Demokrat özümün də əli kəlində tərəfindəyəm.
Qardaş. Demokratiya bu dayanır. Tərəfindəyəm. Yox, mən Əli Kərimli niyə tənqid edirəm? Bax, deyim tənqid niyə edeyim? 30 ildir axı CPR üzvüsən. Amma heç bir nailiyyət əldə eləməmsən. Niyə? 30 ildir eləməyəm, bundan sonra eləyər. İmkanları əlindən alınıb, yazıq edirlərsən. Ay qaqaş. Bütün imkanları əlindən alınıb. Eşdirsiniz məni. İmkan əldən almaq. Bilirsən nəyə görə? Yox, mən... Qaqaş, səbəb var, Qaqaş, səbəb var. Əli Kərimli heç bir zaman bu gedişlə prezident ola bilməz. Bilirsən niyə? Yox, bilirsən niyə? Sual ver də sən mənə ki, niyə ola bilməz? Bilirsən niyə ola bilməz? Deyim? Əli Kərimli ilə ümumiyyətcə mitiqə çıxanların %80% şəkil çəkdirmək üçün gedir. Onların heç biri haqq tələb eləmir. Bəli. Mən neçəsini ifşalamışam. Mənə deyir ki, Əli Kərimdə mən... Yox, məndən... Mənə yanında deyə bilmirlər, burada. Mənə yanında deyə bilmirlər. Bura gəl, Avropaya da gəlsə, həmin adam baba dürməliyib, soxaram onun dalına ki, sən giydirmək işlərlə məşğulsan. Əli Kərimli, Əli Kərimli yaxşı insandır. Əli Kərimli mərd insandır. Onun ətrafı, mən həmişə demişəm, Əli Kərimli ətrafın yaxşı deyil. Ətrafında 10 nəfərdən, 7 nəfərin içi loxdur, laxdır. Səni sadəcə olaraq istifadə edirlər, söhb bu qədər. Düzdür. Başa düşdü. Ona görə də Əli Kərimli, ay qardaş, sən bir dənə söz deyim mən. Bax. Əli Kərimli neçə dəfə də dedi ki, filan vaxtı ayın 5-də, filan vaxtı ayın 5-də mitinqdir. Düzdür? Niyə xalqdan kimsə həmən... Qardaş, heç kim getmədi ora. Belə deyir, Əli Kərimli mitinq eləmədi. Əli Kərimli necə mitinq eləsin? Əli Kərimli səni mitinqə çağırır, sən gev, qıraqdan gedib baxır, baxırsan, görsən, geç. Neçə dəfərlə adam göndərmişəm ora. Deymişəm, get bax, gör, orada adam var, görüb ki, yox. Həkimi, Əli Kərimli gəlsin təbdəkin otursun orada. Xalqı çağırır şeydi, xalqı qalxmır ayağa. Neyə nəsin? Kimdən qalxsın ayağa? Kimdən qalxsın ayağa? Müxalifət lideri neyə nəməndi? Mənim də başa sağa görürsən. Müxalifət lideri? Yəni, millət dili yaradır. Nə bilim, qabağa düşənimiz yox. Nə bilim, neyə nəməndi? Bax. Qabağa düşən neyə nəməndi? Bax, müxalifət lideri Əli Kərimli. Bax, müxalifət lideri. Mən heç bir partiyanın üzvü deyiləm. Yəni, heç bir partiyada heç üzv olmuram. Müxalifət lideri. Yox. Siz niyə bir dənə Avropa, nə bilim, Avropada hərəkət yaratmırsınız? Nə hərəkəti? Elə ailə-ailə. Məsələn, hərsən gəlmə, oturumdan ötərə gəlb qoşulacaqlar mitingə. Nə hərəkəti, məsələn, hərsən sən? Nə hərəkət? Cəmat burada bir-birinə əti yeri, Avropada biri var, məsələn. Mən hərəkətə danışmayı, onu qıraqda danışmayı ki, nə? Qəti sürətdə. Qəti sürətdə. Allaha and olsun. Sənin partiyama qoşulan ancaq mitinglərə bilirsən nə üçün qoşulacaq? Avropada oturma izni almaqdan ötəri gəlib qoşulacaq. Mümkün deyil, mümkün deyil. Azərbaycan xalqında biri yoxdur. Saxıl gənlərdən söhbət gedir. Bax, məsəl üçün 5-6 dənə bloger var ki, 5-6 dənə azətlər. Biləm ki, saxıl miqda bunlar sıqla satılan deyil. Siz bir rəşim, bir-birinizə, hər gün bir yerdə canlıqsın, qoşulun. Qardaşımı neçə dəfə demişəm? Qardaşımı neçə dəfə demişəm? Qardaş, biri yoxdur. Bax, deyirəm ki, deyirəm, bax, gözəl insan, bax, qulaq as mənə. Bax, hamısının evində olur. Ay, qardaş, bax, blogerlərin canlı efirlərinə qoşulan mənəm. Düzdür. Deyirlər elə əli məhəb canlı yayınma qoşul. Göydən zaddan zəmbirlə düşmüsən. Bir dəfə mən canlı yayınma açım. Gəl sən mənim canlı yayımda otur. Bir dəfə də sən canlı yayınma aç. Gəlin mən sən canlı yayımda otur. Başa düşdün? Mümkün deyil. Hər kəs oturur çəkilir bir kənara. Qardaş, İlham Əliyevin dəyişilməyini siz gözləməyin.
Çünkü halkta biri yoxdur. Nəyin təsəllisini verir səni? İlham Əliyev bütün hər şeyi alıb əlinə. Bax, sənə bir söz deyim. Bax, qardaş, bax sənə bir söz deyim. Bax. Bir qazi çıxır, bütün gün ağlayır, sızlayır, deyir ki, qurban olun, başıma dönün, ölüm ayağının altında. Nə olar? Elnur, bax, canlı efirdə deyir. Mənə yardım elə. Nə olar, məni çıxart efir və məni ictimailəşdir. Nə olar, siz qeyrətlisiniz, siz namuslusunuz, siz vicdanlısınız, siz blogerlərə güvənirik. İlham Əliyev bizə yardım eləmir. Nə olar, mənə yardım elə, Elnur. Bax, yazsınlar bura ki, deyin ki, Elnur, sən səhv deyirsən. Qardaş, mən buna yardım eləyirəm. Bunu pulla da təmin edirlər, bunu evlə də təmin edirlər. Sonra çıxır İlham Əliyevin şəkillərini paylaşır. Qulaq az. Sonra çıxır İlham Əliyev şəkillərini paylaşır. Deyir, Avropada yaşayan blogerlər boynu yoğun. Mənim sayəndə arvadına tumuş alır, sonra məni söyür. Necə edim mən? Mən nə üçün edim? Bax. Mən özüm gözümlə şahid olmuşam ki, çıxır canlısına, Qabil Məmmədovun canlısına çıxır, yardım topluyor, yardım istəyir. 5 gündən sonra bunu görürlər ki, Avropada blogerlərə maraq artacaq bu qazinin orada qazanmağına görə də yardım görməyinə görə. 5 gündən sonra bunu hər şeylə təmin edirlər. Ha. Bilirsən niyə? Ay qardaş, mən deyərdim ki, bax, mən məsələsin, yenə də deyirlər ki, mənə yardım elə, yardım elə. O günə biri gəlib qoşulub. Salam elə ki, mən veteranam, mənim mən o, hə, ayalada oldu veteran, hə, super. Hə, bəs mən Türkiyəyə getmək istəyirəm, mənə 3000 pul lazım. Deyirəm ki, acı otur boynumda, sən Türkiyəyə getmişsinizsin, mən sənə niyə pul verməliyim ki? Sənə borcun var mənim? Sən mən niyə verməliyim ki sənə pul? Hə? Ucə belə deyirəm. Türkiyəyə getmək istəyirsən, get canı çıxır, get işdən. Get fəylə işdən, mənə aidət yoxdur. Get davul ver, get pul qazan. Get davul ver, get pul qazan. Get trans ol. Azərbaycan translara böyük hörmət verirlər. Yox. Get trans ol, get Türkiyəyə. Qardaş, heç kimin heç kimə borcu yoxdur. Başa düşdün? Heç kimin heç kimə borcu yoxdur. İşləmirlər, otururlar evdə. İş təklif eləyirəm. Biznes təklif eləyirəm. Deyirəm, ayıbın 5000 manat pul qazanasın. Belə deyir. Əş, yox sən də ayıl, Nuri. Deyirəm, Azərbaycanda mən Allah'a anlıqsın deyirəm. 5000 manat pul qazanırdım da, deyirəm. Sənə mən təklif eləyirəm da bunu. Belə deyir. Əş, deyirəm ki, gəlsən, bax, yer var, boyka. Arendaya götür. Allah haqq deyirəm, gündə 100 manatın var rahat cibində. Belə deyir. Əşiyyəxə, kim onun bunun maşını yazacaq? Ay, deyirəm ki, ki, pul qazanırsan, ona pox atmaq da Pablo deyil. Mən boykada işləmişəm. Allahımıza and olsun deyirəm, kişiliyimə and olsun deyirəm, günümə 100-150 manat pul qazanırdım. Nədir ki, qadır, ay, 3500 manat pul qazanırdım da Moykanın özündə. Moykan var idi, işlədirdim. Qadır, bu nəyə pisdir? Get qazan, get işlə də. Al, ver elə. İç sal, qoyun sal. Pişiysa, cüzəsa, hər şeysa, heç bir şey eləmirlər, otururlar, hə, ayaq üstündə. Mən niyə iş vermirlər? Əsələn, İlham Əliyev sənə priznavat eləmir. İlham Əliyev sənə iş verəndi bəyəm, hə? İlham Əliyev sən özün-özvə şərait qurmalısın, hə? Özün-özvə şərait qurmalısın. Özün-özün üçün şərait qurmalısın. Başa düşdün? Sən özün-özün üçün şərait quran deyilsən. Oturmuşsan ayağa üstündə. Əşi, bilirsən necədir? Bütün gün o tinsənin, bu tinməni. Salam xanım, sizinlə tanış olmaqlar. Xiyə, götvə şalvar ala bilmirsən. Xanım, sizinlə tanış olmaqlar, əlini təsbih. Yenidən, Temudan bir mata mənə kimi təsbih alır. Əlində təsbih. Xanım, sizinlə tanış olmaq olar. Xanım, xiyə. Özvə şalvar ala bilmirsən. Sən o xanımı necə saxlayacaqsan? Sən yəni, onun bacısına sataş, timdə otur, get otur çayxanada. Axıda bir manat gəlir. 5 dəfə bir-birin üzrünə baxıcaq, bir manatın pulu, o çayın pulunu kim verəcək? Ana nevə deyir ki, mənə çörək al. Deyir, ay mama, pul al. Sənə 60 qəpin yoxdur ki. Sənə 60 qəpin yoxdur ki, sən çörək alasan.
Sen, senden ne kişi çıkacak? He? Senden ne aile sahibi çıkacak? Bir aile, bir aile, bir insan ki ata şortuna, atasından pul alır, o ömrü boyu kişi olabilmez. Başa düşürün. Kişi o şəxsdir ki, özü öz dalına özünü saxlayır. Buyur. Avropada gelmişdik, kazanıqlar bəziləri başlayırlar kanal açıb Avropa, biz de Avropaya gəlməyin, nə bilim, dağlar Avropa, yaxşı elə, özü qaçaq yoluna gəlir. Bax, Avropada Almanya'da yaşayan bir dəyus var, əvvəli sərhəd qoşunlarında olub, nə olub? Tanışsın onu, adı nədir onun? Kardeş bu Avrupa'ya gelende dilenir diye. Dilenci idi, dilenci. Dilenci. Gelirdi. Azerbaycan'da çok vəziyyət çok pisdi. Azerbaycan'da vəziyyət çok altında azahıldı. 6 ay. Yo yo yo. 6 ay, 7 ay, 8 ay. 9 ay. Sonra altını X5 aldı koydu. Kur'an attı. Uje oturma kartını aldı. Fırlattı falan. Variant B-yə zıppıldatdı necə? Çünki bu Azərbaycana getsə, bunun pətəyini dağıdacaqlar. Başa düşdü. Variant Azərbaycan belə bloger, sənin nananda, bacında, uşağında, məndə olan qeyrət namus sənin var yoxunda nəslində yoxdur. Başa düşdü. Yəni ki, mən demək odur ki, valla indi burada yazılır yalçın, nə bilim, putulka yığır. Özü biləri, mənə maraqlı deyil. Zor edir. Mənim xoşum gəlir o insanlar. Nə də o insanı heç var heç bizə mən təhqir edə bilərəm. Putulka yığır, zor edir. Yaxşı edir. Geçsin, 1000 dənə putulka yığsın. Kim haradan pul qazanır, geçsin qazansın. Mənim heç bir mənə soyuğu yoxdur. Mənə heç bir kasasiyası yoxdur. Mənə heç bir adiyyat da yoxdur. Başa düşdün. Mənə heç bir adiyyatı yoxdur. Putulka yığmaq Pablo deyil. Kim neyinir eləsin? Qardaş, mənə onun adiyyatı yoxdur. Kim nə iş görür, geçsin, görsün. Onun mənə heç bir adiyyatı yoxdur. Heç bir kasasiyası yoxdur. Mənim bir dənə problemim var, İlham Əliyev. Mənim heç kimlə problemim yoxdur. Hə, hər bir formada profilə şəkili var. Hə, qardaş, hə. Hə. O gönbulu, köklü olub mən deyəcəm. Hə. Hə, nə bilim, Amerikada 50-ci kimdir, o mu? İzləyicilərdən bilmənəm, təzə başlayanda başlayırdım, ölkədə bəziyyət pisi, nə bilim. Bəli, onun qayıtlarını atın mənə, onun peçinə odun qoyun mən. Avropada da gedəndə də miqrasiya tutsu basın onun içəri, problem yoxdur. Miqrasiyada Elnurdur, problem yoxdur. Bircə dənə, bir dənə onun köyünə qayıtlarını atın mənə, mən deyirəm ki, mən sizə burada kişi kimi söz verirəm ki, onun iğnəsini mən şəxsən özüm vuracağım. Bir dənə Azərbaycana tık düşsün, pis yox. Tamam, telegram atacağım bu video. Mütləq, at mənə qaqaş, telegramım var. Mənim telegram müxalif spama. At mənə, onun mənə 2 dəqiqəlik də onun peçin odun qoymaq. 2 dəqiqəlik, 2 dəqiqəlik, 2 dəqiqəlik. Hə, baxasınız ki, tamam, bu ilişdi qaldı. Ay, bu niyə bıraqmırlar, ay, bu niyə bıraqmırlar. Azərbaycana, onun departansiya eləyəndən sonra Azərbaycana, indi elə bilir ki, yox, bilirsin necədir. Azərbaycanda əziyyət çəkirlər. Gəlirlər Avropaya. Avropada bir az dilsələndən sonra başlayırlar bizə İlham Əliyev tərifləməyə. İlham Əliyev yaxşı oğlan idisə, İlham Əliyev yaxşı oğlan olub sənə baxırdısa, sənə baxırdısa, İlham Əliyev sənə dəyər verirdisə, Avropada nə atdırırsan, hər kəsə aid deyə, Avropada nə atdırırsan İlham Əliyev yaxşıdırsa, hə? Niyə? Niyə? Demək, Avropa, Azərbaycanı sən tərk edib, çıxmışsan, getirsən Moskvaya, Türkiyəyə, başqa-başqa ölkələrə. Demək, mənim əzizim, mənim dəyərliyim. Demək ki, sən Azərbaycanda acınacaqlı vəziyyətdir. Bu sadəcə olaraq bir bəhanədir ki, İlham Əliyev yaxşıdır, ətrafı pisdir. Bunlar sadəcə olaraq bəhanədir. Avropada gəlib özünü günahlayırsan, əcəb edirsən, halal zəhmətimizlə, valla əcəb edirsiniz, halal, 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 min halal xoşunuz olsun. Əziyyət biri maşın al verir, biri süvinir al verir, biri yer süpürür, əziyyət çəkirsiniz. Sonra Azərbaycana gedir, mən bir gün bu şey eləyəcəm sizi,
Bu ben istemiyorum ha, siyasi oturumu alıp Azerbaycan'a gedenler. Petüze odun koyaram, pis koyaram sizin. Atomuzu davuza şerliyaram sizin. Bak. Kur'an'a and olsun deyir ha. And ola Allah'a. Petüze ile odun koyaram. Dimdik fırlanarsınız ha. Ele koyaram petüze odun. Vallahi deyir ha. Hamımızın siyasi, hamımızın siyasi var mende. Gedirsiz Azerbaycan'a. Siyasi oturma alıp burada. Azerbaycan'a gelirsiniz. Bak sizi hədəliyirəm. Sizi hədəliyirəm. Birimizin İlham Əliyevi dəstəkləyirəm. İlham Əliyev yaxşı ki deyən olsa var ha. Birbaşa sənin peçmə odunu mən qoyacam. Birbaşa. Peçüzü elə odun qoyacam ki, ömür boyu dimdik fırlanacaqsınız ki, məni kim qazdiklədi beləcəklər. Qışlarım qaldı göydə. Oturmuşam Azərbaycanda miqrasiyanın qucağında. Mən Avropada kimsəni görməyim ki, gəlib Avropada işləyir, İlham Əliyevi dəstəkləyir. Gəlirsiniz, oturma izləyirsiniz, gizlini, fikrini yollardan gedirsiniz Azərbaycana. Bəli, yöntəmin də sizə deyim, bilin necə gedirlər Azərbaycana. Aytdı boy miqrasiya xidməti. Aytdı boy. Azərbaycana daxil olanı sən orada demirsən mi ki, sən 4 ildir, 5 ildir haradasan? Necə oldu sən 4 ildir, 5 ildir yoxsan, indi girmisən Azərbaycana? Hə? Niyə demirsən onu gezər? Bu qədər mi güçsüzsüz, ay gömrükçülər? Bu qədər mi tıpoysuzsüz, hə? Bu qədər mi geri zəkalısız siz? Hə? Ha. Kalklar yoksa. Allah'a and olsun dir ha. Maraqlanmıram, bilmirəm. Ha, ola bilər. Mən elə çoxdan da baxmırdım. Bir pasporta bakın. Ay insanlar, ay gömrükçülər. Deyirsən 5 ildə hardaydın? Niyə keçmisən indi? Maraqlan da bir. Maraqlan da la. Maraqlanmırsan, demirsən bu 5 ildə hardaydın? Ha? Əsl siyasətçi, əsl siyasət olan Azərbaycanda nə gəzir? Nə gəzir Azərbaycanda? Hə? Nə işi var Azərbaycanda onun? Nə bilim, valla bizim həqiqətən də elə insanlar çoxdur. Avropaya gəlirlər, siyasi sığınacaq istəyirlər, siyasi işlər düzəldikdən sonra belə deyir: sən İlham Əliyevin niyə söyürsən, deyirəm mamanı söyürəm, mamanı. İlham Əliyev qızınla yatsın, arvadınla yatsın. Sevirsən İlham Əliyevi, bir gecə ver arvadım ona. Qardaş, birinci növbədə ay qardaş, kimdən aksiya keçirdin? Ay qardaşım, kimdən aksiya keçirdin mi? Gələn də gələcək yanacaq mənim önümdəki oturma izindən ötəri. Oturma izni aldıqdan sonra mənə deyəcək ki, sən vətən xainisən. Dalbaya var mən, gecəm, xəstəyəm, nəyəm? Mənim aksiyada nə işim var? Gedim özümü atım oda. Lazımdır mənə görə kimsə şey eləsin. Ne edirəm? Neyime lazım diye. Birlik var be. Ha, biri olan olsaydı Azerbaycanlılardan. Bir nefer olsun. Mən burada çıxart deyirdi ki, bak mən falan yerde kalıram. Mən Avropada kalıram. Görmüşsən hiç bir nefer çıxart deyir ki, mən Avropada kalıram. Dəstəkləyirəm sizi Elnur Bey. Sizinle irəli. Görmüşsən hiç, elə görmüşsünüz hiç burada elə bir insan. Görmüşsünüz? Görmüşsünüz burada elə bir insan. Hə? Qardaş, mənim bütün günü onsuz da ki, mənim canlı yayımlarım, YouTube-da videolar, mən gündə 5-6 tane video paylaşıram. YouTube-da video paylaşmalarım, onsuz da mən bütün günü aksiya, bütün günü, bütün bu mənim üçün aksiyadır da. Aksiya isə mən neyinirəm aksiyaya çıxıb? Mən aksiyaya çıxanda görə neyinirəm ki? Nəyə çıxım aksiyaya? Çıxım Azərbaycanı Avropaya biabır edeyim.
Çıxın aksiyanı Azərbaycan xalqını, orada qeyrətli insanlarımız da var. Onlar da basın bunları biabır eləyir. Nəyə çıxın aksiyaya? Aksiyaya çıxanların ha nə danışdırmayın da sən mənim canımda. Aksiyaya çıxanları ümumiyyətlə görürsünüz siz. 10 nəfərdən cəmi 2 nəfəri çıxıb YouTube-da hansısa bir şeydə danışır da. İşləri düzələndən sonra hamısı çəkildi dururlar kənara da. Kim axıra qədər çıxıb danışır? Hayır bu. Yanılır. Yanılır. Arada orada fazla çıxır aksiyaya da yanında 5-10 nəfərdən. Gələn dəfə görürəm ki, bu 5-10 nəfərdən heç biri yoxdur. Bilirsən niyə? Orduxanın şotuna oturma izni alırlar, onca çəkildi dururlar kənarda da. Orduxan lazımdır onlara. Ay qaqaş, mənə aksiyada göstər ki, bütün sənədləri qaydasında da aksiyadadır. Və bütün sənədləri qaydasında da efir açır. Bu bloger, qardaş, mən bunlardan söhbət eləmirəm. Mən blogerlərdən kənardan söhbət edirəm. Söhbət deyirəm, mən yenə deyirəm, Avropada 2 milyona yaxın mühacir məskunlaşır. Onun 10 dənəsində göt var, çıxıb danışır, qalanında yoxdur. Amma danış, bir dənə söz at verəcək. Mən kiriyimə səni samniyəniyəm. Hə, sənə kiriyimə mənim samniyəniyəm var, çünki sən haqqımı tələb eləmirsən. Sən Azərbaycanda necə siyasisən ki, ümumiyyətlə Avropada gəlib rahatçılıq tapmışsan? Bir dəfə də olsun çıxıb haqqımı tələb eləmirsən. Hə, samniyəniyəm var. Sonra baş məclisin prezidentinin, sonra futbolçulardan hamısı qovurlar, sonra təzədən komandanı yığırlar içəridə. Ay qaqaş. Hamısı qovasan, yeni bir ölkə burası. Eşidirsiniz məni? Məni Gürcüstandan istəyən daha çoxdur. Məni Gürcüstanda yaşayan Azərbaycanlıların dəstəkçiləri daha üstündür. Narahat edirəm, sən çıxın. Yo, niyə narahat edirsən ki, mən? Mən burada yazdıqlar üçün narahat edirsən. Yo, xoş bulur. Yəni, mən deməyim odur ki, bax, bir həftədə canlı yayım açmıyor. Təsəvvür edin ki, biz blogerlər yoxuq. Düzdür mü? Bax, təsəvvür edin ki, biz blogerlər yoxuq. Sizin Azərbaycanda yaşanan problemlərinizi necə paylaşacaqsınız ki, gündə 10-da sizin problemlərinizi paylaşan jurnalistləri tutub həbs edib basırlar içəri. Günümüz güzaramız necə olacaq? Heç onu düşünmüsünüz siz? Hə? Allaha and olsun, hə? And ol Allaha. Gözəl insan. Valla, get fake profillə gəlmə, get öz profillə gəl, qoşacam. Nə bilim? Sizə, bilmirəm, siz məndən daha ağıllı olsunuz yəqin ki. Ay qəqəm, nə ağıllı yer, qədəşin, ağıl söhbət deyil, əzim. Bu, izləyicilərin xətrində deyəmin, qoşmaq istəyənlərə qoşun, danışsınlar. Dur da, bu da. Öz profilimi izləyirlər birdən. Səni tapa, onsa ay fata, bununla da tapar. Gel öz profilinlə gəlginə qoşacaq. Yolu, bəlkə öz profilində şəkili falan var. Ay qaqaş, danışır da öz profilində şəkili var. İlham eləmə lazımdır bunu gəlsin, tutsun, aparsın. Ay qaqam, ay gözəl insan. İlham eləmə lazım deyil, ilham eləmə oturum istəyir yerində. Azərbaycanda qalırsan sən. Ay, real. Hə. Azərbaycanda qalırsan sən. Azərbaycanda deyirəm, qalırsan sən. Sənə tutmadılar, gəldilər, onu tutdular. Öyle, mən 2 il danışıram sən. Yox, tutdular sən. Mən 5-5 deyirəm. Yox, heç 5-5 deyirəm. Hə, işte da. Ekranı beğenin, canlı yayını paylaşın. Bak, deyirsən bunu koş, koşun bana. Mən sənə deyirəm ki, trolldur, o. Sən nə deyirsən?
Diyorsa ama tehdit ala. Koş da gaga. Troll değil lan. Di ki, bak burada yaz ki, troll olsa mamamla sen yat, Elnur. Bunu yaz koşacağım. Söyüse, söyüse sen de olmamasına söyle. Mehriban söyledim ha. Arsa buldu ama mamas oldu. Sen de olmamasına söyle. Qardaş, bax, dünənləri baxıram ki, deputat seçkilərindən ötəri uzqar kəndləri zadlara gediblər. Gedir elə yaxınlaşır, görür ki, bir maşınla su daşıyırlar. Hansı dövrdə yaşayırıq ki biz? Evə maşınla su daşıyaq. Hə? Nə dərəcədə doğrudur bu? Yəni, məntiqli düşüncəklə. Azərbaycan xalqı. Azərbaycan xalqı. Ayılın. 100 nəfər görəsən burada ki, heç olmasa biz 100 deyil. Bir dəqiqə hal-hazırda canlı yayımda. Gözlə. Bir dəqiqə hal-hazırda canlı yayımda 270 nəfər adam izləyir bizi TikTokda. Bilirsən niyə? Yox. Çünki yox. Şeyə bağlı da şəxsi ediblər, şəxsi. Profil bağlı olanda sayı hesabı göstərmir. Hə, ola bilər. Mən burada görürəm, mən burada proqramla görürəm. Görürsən, onlar heç nəsə olmasa, nəsə başa düşür, nəsə hə, profili gizlənib başa düşür, yan qıraqdan baxır, gizlənib. Sizdə elə göstərdi, mən də burada mən bilirəm deyim. Buyurun Rövşən bəy. Heç nə, uzqar kəndləri bu, yəni bir qədər. Bakı, Azərbaycan paytaxtı. Rövşən bəy, buyur. Bir dənə bu qoşulub görək nə deyir. Rövşən. Rövşən Məmmədov. Yatmış xalq. Yatmış xalqın nümayəndəsi Rövşən Məmmədov. Buyurun, danışa bilərsiniz. Danışacaq. Hər vaxtınız xeyir. Gürcüstandan salam olsun, Elnur müəllim. Gürcüstanlıları öpürəm, bağrıma basıram. Var olası, Allah sizi qorusun. Yəni, vəzinəm, yəni gözlərimdən sənin qeyrətindən qurban olacaq. Var ol, mənim əzizim, Allah sizin canınızı sağ eləsin. Allah sizi qorusun. Yəni, bir çəkdə bir gün mürə qanlıdan. Xəstə idim, İraq canından. Allah kim olsun, sizə gələn bizə gəlsin. Ay, o Allah eləməsin, Allah sizi qorusun, Allah sizi var eləsin. Var olun mənim əzizim, Allah sizi qorusun. Mən Gürcüstanlıları çox sevirəm, həqiqətən də onları dəstəkləyirəm. Həmişə də nəyə gücüm çatana qədər sizin yanınızdayam mən, bir qardaş kimi, valla. Həqiqətən də Allah sizi qorusun. Mən deyərdim ki, Gürcüstanlılar, Gürcüstan Azərbaycanlıları Azərbaycanda qalsaydılar, mən deyərdim ki, İlham Əliyevi həqiqətən də biz devr eləyərdik. Vallah deyirəm, devr eləyərdik. Yox, doğrudan devr eləyərdik. Hakimiyyətlərin bir dənə quş buraxmaqlarına bütün xalqın günə bir dənə. Gürcüstanlıları mən görmüşəm də, Quran haqqı. Mən Gürcüstanlıları uşaqlıqdan belənsinə, nə bilim, Gürcüstanda çox olmuşam. Deyirəm, kaş ki, Gürcüstan xalqı Azərbaycanda yaşayaydı. Kaş, kaş. Valla, kaş Gürcüstan xalqı Azərbaycanda yaşayaydı. Verərdim onlarla çiğin-çiğinə period irəli, Qurana and olsun deyirəm, İlham Əliyevi 2 günə devr eləyərdik biz. 2-cə günə. Qardaş, qalx burada, yerli cəmat, qardaş, qalx burada. Valla, qalxmur. Kimə deyirsən? Bu xalq, sizin qədrinizi bilməyim.
Bu boyda Türkiye'de, ben bu boyda. Yani hiçbir ülkede bizim için bu gayretli blogerler yok, muhacirler yok sizce. Türkiye'de 3 tane manav, ne bileyim, Tural, Yaşar gösterebilirsiniz. Yok da Allah, bunların geldiğini bilmek lazım. Bunların geldiğini bilin. Ay kızım ne geldi diye Kur'an hakkı değil ha. Ay kızım Allah'a hamd olsun bir mesajını canlı yayına açmıram. Ay kardeşim bir mesajını canlı yayına açmıram. Maraklanan yoktu ki canlı yayını yazmışsam. Gördün ne yazdı bak. Bak bir akşı bu Peyser. Bak gelip bırak. Bunu atıp bırak. Mamasına Gördün? He. Mamasına söylüyorum. He. O, ekranı beğenin 100 mili keçeyi. Çok karşıyla. Ekranı beğenin 100 mili keçeyi. Yeni gelenler. Moderatör elini dinç sakla. Koşulursan bırak tez tez. Misafirliğe koşulmak isteyen varsa misafirliğe koşulabilir. Yeni gelenler hoş geldiniz. Bir söz diyeyim. Bak arkadaş, ben bir Telegram grubu yaratmışam, muhalif spam grubu. Ve biraz hasta olduğuma göre üstüne düşmedim, canlı yayın açmadım, oraya insan toplamadım da. Ben orada elbette ki bizim uşaqlarımız var, daima aktivdiler, onlar hiç. Bak herkesi o gruba davet edirəm, muhalif spam grubuna. Gəlin o gruba baboş kimlerin sərfilərini vuraq. Başa düşdünüz? Grupum var da arkadaş profilde bak profilde de var. Ben girmişim ben üstüme bakıyorum. Gelin girey hemen sayfaya abone olun. Koy görsünler insanlar biz hak uğruna mübarizə aparanların gücünü. Bizim olsa zaten ben deyirəm de ben canımı tez tez vururla. Ben her bir şey deyirəm de yani kardeş bilirsiniz ne deyim. Ne kadar ki, ne kadar ki. Ayağa kalkmayacaksınız. Vəziyyət həqiqətən gərgin olacak. Bak bir ailədə iki uşaq, üç uşağı olan analar var. Dört uşağı olan analar var. Bu ay analar, ay atalar. Sentyabrda övladınıza məktəb ləvazimatlarını ala bildiniz. Yəni sentyabrda, bax sentyabr gəlir. Uşaqlıq nuskanı, corabı, maykanı, alt paltarını, nə bilmiyim, bunun köynəyi var, bu paltarı var. Bunun hər şeydə əhqabısı var. Ala bildiniz bunları. Bəli. Yəni bunları deməli hökumət məktəbli uşaqlar üçün məktəblər pulsuz forma var bu eləyir. Bu məktəb direktorları peysərlər, var yoxsuzlar. Sök sömə. İçanın spama gecək. Uşaqlara puluna satırlar bu formaları. Bu valideynlər qeyrətsizlər. Gedib bu məktəb direktoruna belə sözünü deyə bilmir ki, sən bunu niyə puluna satırsan, zapata bunu pulsuz veriblər. Mektep direktoruna bir söz diyebilmeyen halk krizlerinde ne diyebilirsin? Yo, bilirsen ne canım? Ben sana bir söz diyeyim. Allah'ın da olsun benim şu an yine mektep kollarım nasıl atsalar? Gelirim o direktorun ne bilmeye, aklıma gelen diyelim bu mektepte. Sen uşağın yoktu. Nasıl bu ya? Bak kıkam, satırlar da fakir pulla satırlar. Fakir pulla satırlar. Valla. Yani tek senin yok ha. Tek senin yok. Hamının, yani bütün Azerbaycan'da bütün uşaqların paltarlarını pulla satırlar. Yani tek sen, senden söhbət getmir. Demek ki ben de bütün Azerbaycan değilim de mektepleri pulsuz verir.
başlatsın da gelirler. Yok yok kankam. Yok yok pul sok veri veren de. Çıma pul verirler ki. Yok ben pul var lan. Direkt pul var. Aa yok ya çıma pul. Ay kankam. Yok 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 yok. Ben sana 100% diyorum ya. Bak kankam ne zaten? Fabrikler var. Təhsil Nazirliyinə pul ödüyür. Və həmin Təhsil Nazirliyinə məsələn mən 20 manat ödədim, məsələn mən 100 min ödədim, o 50 min ödədi. Kim çox pul ödədi, hansısa fabrik. O fabrik paltarlarını satacaq. Başa düşdünüz? Hansı kim çox pul ödədi? Yəni yeganə ölkə Azərbaycandır ki, orada məktəb paltarı diləsi bir şey var. Avropada belə bir şey yoxdursa şortiklə də gedə bilərsən məktəbə. Nə istəsən gedə bilərsən. Avropada sənin zehnivə qiymət verirlər. Sənin paltarına yox. Azərbaycanda kim hansısa bir vətəndaş vətəndaşla görüşəndə mütləq onun ayağına baxır, ayaqqabısına baxır ki, görün bu ayaqqabı nəyə giyinib. Çünki Avropa Azərbaycanda ancaq rüşvətdir. Rüşvət bir də Azərbaycan nədir? Ancaq insanın puluna görə, giyiminə görə dəyər verirlər. Elə o həmin puluna görə, giyiminə görə də elə məktəbdən Babelə başlaya-başlaya gəlir. Güya bunlarda Azərbaycan təhsili superdir. Təhsil naziri super vəziyyətdə işləyir. Bir dənə qalıb bunların paltarı tutar verir. Azərbaycanda təhsil var. Sən hansı bir uşağa? Təhsil naziri bizim məktəbə yatma gəldi mən. İdman ləvazimatlar vermişdilər. Çoxluğa bizim məktəb tədə çəkilmişdi. Bəli. Bu ləvazimatdan hamısını məktəbi texnik işçilər pulundan satdılar, uşaqlar qaldı heç nəsiz. Deyir ki, dövlət paltar vermir məktəblərə. Kim dedi direktor satır? Mən deyirəm ki, dövlət paltar vermir məktəblərə. Naxçıvanda verirlər, Kasanov. Naxçıvanda məktəblərə paltar verirlər ki, uşaqlara paylayın. Sən neçə yaşın var sən? 22. Mən deyil, artısa 4-cü, 5-ci sinifdə mənə yadıma gəlir ki, forma paylayırlar. Şeylər, mənim uşaqlarına pulsuz verirlər. Ay qardaşım, hansı, mənə baxı, hansı zon, məktəbin nömrəsini demə, lazım deyil. Hansı zonada paltar? Aran zonası, aran. Ay qardaşım, kim paltar deyil, məzələ hər zən. Nə paltar giyinirdin sən? Yadıma gəlir ki, mən var, bu kəsik mayka kimi cək verirdi, qalın bir şey, göyləkdə. Şalvar verirdi, polis forması, indiki polis formasına bu şey formalar verirdi. Ay, sən ki, fəzən hər zən. Ay, Allah qürüz deyirəm, mən niyə özələm? O, sən gün paltar, pioner paltar olub, o olub 80-cı illərdə, indi elə bir ümumiyyətcə... Mən sənə danışıram 2012-2013-cü söhbətində danışıram. Ay 2013-cü ildə... Var 2013-cü ildə oxuyan uşaqlardan var kimsə? O piyanerdə olur deyə qalsıq zat belə verir. Mənə baxın 2013-cü ildə kimə paltar verir burada? Üstündə bayraq olan qalsıq da verir. Ay məzələrsən. Allah haqqı. Oy qoğam, Quran haqqı mən birinci dəfə deyişdirəm, ha? Heç vaxt məktəb üst paltar verir. Yalvar verirlər, üstündə bayraq olan qalsıq verirlər. Bir də ki, göyrək də şey verirlər. Qalıb üstündən geyimi çirək, qaçın bir şey verirdi. 2013-cü ildə ha. İdman paltarı verirdilər bizim məktəbə. İdman paltarı satırdı texnik işçilər. İdman müəllimlər. O İdman paltarı verirdilər sənə bayraqlı zaddı. Yox, İdman paltarı nədə bilmirəm. O icə İdman məktəb forması. 70-ci Bizim qardaşımız şeydən gəlib, keçmişdən gəlib, yəni... Valla qardaşım, valla yalan deyirəm, mən görməm, bilmirəm. Sən deyirsən veriblər, amma Allaha and olsun deyirəm, mən həqiqətən də görməmişəm, valla, yalan nə deyim. Məktəb forması... Qara göyümdür, qara göyrəkdə... Qalır evdə həmən paltardan. Pencəyək, şalvar.
Beçede evde var, rayonda Beçede var, kalmış olur. 5 dördü gün içi için. Valla bilmirəm da, axır nə bilim. Həqiqətən də mən, yəni, mövzumuz o deyil, yəni, qardaş deyirsə, verirdilər. İndi mən bilmirəm axı, indi burada verirdilər. Forma məktəbdə şeylərə, va biri düz deyir, va Saday Baku, Saday Baku, Nərbalı düz deyir. Məlim uşaqlarına verirdilər onu pulsuz. Məlim uşaq olmayanlara onu satırdılar, imkanı olan, olan olmayanda olanı. 45 manata da belə verirdilər. 45 manata satırdılar o çünki. Vallahi bilmiyorum. Vallahi bilmiyorum. Həqiqətən də verirdilərsə... Mənim üçün bak, pulsuz vermişdim. Məlim uşağıydın sən? Hə. Hə, onu gətirdim. Hə, gətirdim də sən. Amma indi mövzumuz indi bax, yəni həqiqətən də bax, hansı bir valideyn çıxıb bir dəfə də olsun prezidentə müraciət edib və prezidentə narazılığını bildirib ki, Azərbaycan Respublikası prezidenti İlham Əliyev mənim evimdə 2 dənə uşağım və yaxud da 3 dənə uşağım var. Mən bu uşaqlarıma paltar ala bilmirəm. Sizdən çox xahiş edirəm. Təhsil Nazirliyi mənə bu uşaqların paltar və məktəb ləvazimatlarından ötəri mənə yardım etsin. Var elə bir müraciət edən var? Kim müraciət edir? İndi də bir dilənçi görürəm. Gəldi ki, obyektdə başlar ki, kömək yerinə bilmən. Hə. Qabaqdan da prezident seçkilər gəlir. Son verdim ki, qabaqdan seçkilər gəlir. Kimə səs verəcəksiniz? Deyirəm, mən seçki sandım, sizə belə sual verəm. Artı ki, çünki bizim prezidentimiz, ondan başqa prezidentimiz var, qurbanlarımla. Dedim, dilənsi vəziyyət, əfəndar, sən bu cür dilənirsən. Sən bundan artıq neyinə məlisən, onu sevməyəsən. Sən neyinə məlisən, onu sevməyəsən. Yox, ey, nə bilim, üstümüzdə var ki, keçmir, nə bilim, nə yoxdur, nə var o bir şey. Müsafirliyə qoşulmaq istəyən varsa, qoşulsun. Aha. 500 milyon da bu birliyin əhalisi, 500-dən biraz soğuk. Dedim, o boyda əhalidə 500 milyonla çox olan əhalidə. Olan cinayət sayı 10 milyon Azərbaycanda olan cinayət sayından daha azdır. Azərbaycanda olan cinayətlər elə bəzi eləyir, bizim üstümüzdən rakit keçməyə, bizim ölkəmizdə arası partlatmağa ehtiyac yox. Gündə elə 100-ə yaxın cinayət hadisəsi, kimsə bıçaqlanır, kimsə döyülür, öldürülür, kimsə baş kəsilir. Elə bu bəzi eləyir. Gerək biz 100 Elə terror o demək deyil ki, arası partladırlar. Terror o demək deyil ki, arası nə bilim, işğal eləyələr, bir binanı, bir nə bilim, nə olur. Terror, elə kimsə başını kəsməkdir terror hadisəsi. Azərbaycan belə cinayət olan ölkə, ikinci bir ölkə yox. O qədər Çinin, Çin dünyada böyük hadisidir. Çində Azərbaycan belə cinayət hadisəsi olur. Hamısı nədə, nə gəlir ki? Hamısı onunla nə gəlir ki? Millət sabahsızlaşdı, millət nə oldu, tam başa düşə bilmir, dərkən yə bilmir. Bunların beynində o ki, hər kimsə məsəl üçün sənə namusa sataşıqsa, sən onu mütləq gedin öldürməlisin. Bunların beynində belə, yəni, nə mələk kitəflərdə başa salınmır, müəllimlər də sabahsızdır, o vaxt elə pulsuz, pul, rüşvət verir, müəllimliyə qəbul olan harada hazır edəmək, müəllimlərin 90%-dir. Bunlar nə başa salacaq şagirdlərə, bunların uşaqları nə başa salacaq? Mən şəxsən Azərbaycanda heç bir uşaqı qoymaram məktəbə getməyəcəm. Şamil, istəyət. Qaqaş, istəyət da istəyət məsə məsələnizi qoşun. Aha, buyur. Ağlınla nəyə bala deyirlər? Valla ağlınız varsa, valideynlər sizi də yəni ki, qulaq asır. Valideynlər, uşaqlarınızı məktəbə qoymaqdansa, yəni pullu özəl məktəblər qoya bilirsinizsə, pulunuz varsa qoyun. Dövlət məktəblərinə uşaqlarınızı məyək göndərməkdənsə, gələcəklər orada qoşulacaq uşaqlara, barası qoymaqları, qulaq asacaqlar, nə bilim, Rusca, Orada qon sözləri öyrənəcəklər, bir də nə ki, gönlün şey öyrənməyəcəklər. Bir də özü uşağınızı bildiyinizdə bilmədiksə, evdə öyrənsə. Ekranı beğenin. Heç də qəqəm, qoşulduğa görə çox sağ ol, var olasa. Sən internetin bir dənə perizə qruskerlə düzəlt, yaxşı? Hə, oldu. Yeni gələnlər, ekranı dayanmadan bəyinin, canlı yayımız qalxsın, biraz da söhbət eləyək, heç olmasa bir yarım saat 40 dəqiqə də söhbət eləyək, görək başımıza nə iş gəlir. Bugünkü mövzu Azərbaycanın saxta deputat seçkiləridir. Azərbaycanın saxta deputat seçkiləri. Siz öz deputatlarınızı tanıyırsınızmı? Ərazimizə baxan hansısa bir deputatla əlaqədə olmuşsunuzmu? O ki, deputatlarımız var idi. Müğənnik, nə bilim bu kübrədir, nə deyib,
Onun davranışıyla vura vura oynadırdılar. Ne bileyim, katibəsiniz adını. Hansısa bir deputatımızla ümumiyyətlə bu vaxta kimi bir diyaloğumuz olub, bir ünsiyyətimiz olub, hansısa bir deputatımızla çıxıb bir debat edib, danışmışsınız mı? Hansısa bir deputatımız sizi uşağınızın 18 yaşına qədər çatmasında sizə yardım edib mi, hansısa bir maddidir? Hansısa bir deputatın sizin gəlib qafınızı döyüb, sizin nəyə ehtiyacınız var? Çörəyə mi, işə mi, hansısa bir ərzaqa mı ehtiyacınız var? Ehtiyacınızı qarşılamaqdan ötəri. Sizə hansısa bir yardım əlini uzadıb mı? Olub elə bir deputatlar? Olub? Elə bir insan olub mu? Hə? Elə bundan sonra da olmayacaq. Dünən görən bir ucqar bir kəndə, bax onu dedim, mənə sözüm yarım çıxaldı. Ucqar bir kəndə bir deputat Ləlül, inandırım səni Ləlül. Qalstuk bağlayıb, qalstuk gəlib durub şeyinin başında. Dizinə dəyir qalstuk. Ləlülün biri itib batır. Kirayəsi 25 manatı deyib, kiraya kostüm götürüb gəlib. Səs toplamağa gəlib. Ay, ay xanım, sən burada nə gəlirsən? Deyir ki, mən burada yaşayıram, ay valla. O da deyir, qayda deyir ki, abə suyu nə ilə daşırsan, səhəncədə su. Biz neçənci əsrdə yaşayırıq? Siz hələ səhəncədə su mu daşıyırsınız? Vay, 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 vay. Biabırçılıq oldu, biabırçılıq. O da belə deyir. O da belə deyir, ay valla, niyə, niyə? Deyir, mən deputat olacam. Deyir ki, mən deputat olacam. Bəs siz mənə səs verə bilərsinizmi? O da belə deyir, ha, sizə, mən sizə səs verəcəm. Deyir, siz məni tanıyırsınız? Belə, yox. Ətdub boy, sən tanımadığın adama necə səs verə bilərsən? Hə? Bu insanın bir dəfə də olsun xalqa bir manat, nə maddi, nə mənəvi dəyəri olmuyor. Sənə dəyəri olmayan xalq, Allah haqqı belə deyir, deyir ki, sən deyir, mənə deyir, səs verərsən, o da belə deyir, hay bala, mən sizə səs verəcəm. Deyir ki, bunu yazın. Deyir, siz mənə tanıdınız mənə kimə? Belirli, yox. Ə, tanımadığın insanı necə səs verirsən sən? Ay, tupoy geri zəkalı. Tanımırsan, sən bunu, tanımırsan, sən bunu necə səs verirsən sən buna? Bir maraqlandı, deyir, ay, bala, sən kimsən? Deyir, mən. Deyir, sənə haralısan, məsələn, deyir, Quba. Məsələn, Quba'nın hansı kəndindəsən? Deyir ki, məsələn, filan kəndindən. Bala, sən ümumiyyətcə bir dəfə də olsun. Gəlib bu kəndə sən gəlib çıxmışsan, yox. Sən bir dəfə də olsun, mənlə maraqlanmamısan. İndi deputatlığa görə gəlib mənə səs toplayırsan, Allah haqqı etsin, mən səni ondan sonra da tanımayacağam. Ay, siz necə insansınız? İraq yaxşılarınızdan, ha, yaxşılar çıxmaq şərti. Nənə cəmanında danışmıram mən. İraq yaxşılarınızdan. Siz necə insansınız? Siz necə kütləsiniz? Tanımadın, bax, ağzı nədir ki, mənə tanıyırsan, verilir. Yox. Ay, tanımadın insanı sən necə səs verirsən, hə? Elza Seyidcan saat 1-də xoruz kimi tüküb. Mənə səs verin, mən sizi nə bilim, belə deyəcəm. Elza, 9 dəfə ərdə olmuşsan. Bu vaxta kimi bir də bir manat da olsun, heç kimə xeyrin deyməyim. Ancaq elə giziz şeirlərinlə, aşsüzərin deşiyindən baxıram mən sizlərə, sizin içiniz deşiydi, nə bilim, səhər tezdən durdu xoruz, nə bilim, banladı, oyatdı bizi. Nə, bir-birinə aid olmayan şeirləri soxursan bizə, axıda da belə deyirsən. Sizin elə qandığınız qrafa bura qədərdir, Allah kəsər də bizə nə deyir? Deyir, zatən deyir, sizin deyir, dünya görünüşünüz olsaydı, bax, vallah deyirəm, belə deyir. Deyir, sizin dünya görünüşünüz olsaydı, deyərim, mənə qulaq asmazdınız ki. Sizin dünya görüşünüz yox deyərim, deyir, mənə qulaq asırsınız da. Sizin deyir, dünya görüşü olsa, Dostoyevskiyə deyir, qulaq asardınız. Nə bilim, kiraq şeirlərinə qulaq asardınız. Valla, bunu da deyir. Bunu da deyir. Tikim sizin ağzınızı, içinizi tikim, törünüzü tikim, sizin cırıq şalvarınızı tikim, ortası cırıq tumuşumuzu tikim, o ki, tumuş yeganə ölkə Azərbaycandır ki, tumuşu cırılı tikir, tumuşu cırılı tikir. Tumuş tabağı belə büzülənə qədər də daha 2XL
Ese dönene, ese es maddeline dönene kadar onu tükeceği. Ağlı olan her yerde pul kazanır. Valla biz geçen yerde, sen geçen yaşayacaksan da kaynatovun altında ne bileyim zapravkası, ne bileyim yoldaşımın ne bileyim şeyleri, barları, diskotekaları, sen özün ne bileyim hadi yaxşı işleysen, sen evde ayda 5 bin girin yaşayacaksan da, ağlı olan işleyen diye de Azerbaycan'da iş yok da işlesin, harada işlesin Azerbaycan'da. Azerbaycan'da iş var mı işlesin, harada işlesin Azerbaycan'da. Nerede işlesin? Ha, iş verin işlesin. İş yok da Azerbaycan'da. Öyle değilim işte. Ha, iş var benim Azerbaycan'da işlemeli. Harada işlesin? Nece işlesin? Ha? Ne işlesin? Nece işlesin? Öyle hamı deyir ki öyle işlesin de. Ağlı olan iş diye. Yani biz ağırda işleyik, o da senin temelin yaxşı olub da, temeli yaxşı olmayanlar var axı. Temeli yaxşı olmayanlar var, aylığı 600 manatla, 700 manatla, 800 manat gelirler. Sen özüme gün ağlayabilmezsen, ey kasıb təbəqə, sen özüme şərait qura bilməzsən, ey yetim təbəqə, sən özünə heç bir şey eləyə bilməzsən, aylığı 700-800 manatla, heç nə eləyə bilməzsən, heç bir şey. Su götürüb gəlirəm, Berlin xoş gəldin. Salam, necəsən bəziyyət? Gəl, gəl. Nə iş görürsən? Ne işler meşgulsan? Ya sözüm peki. He? Sen yaşı geçirdin hemen. Dinem necesen, vəziyyət necədir? Ben bura bir sizin neye göre çıxdım? Buyurun. O, siz de bağışlayın, özür istedim. O tüp bu ibarı yazıldı ki, deputat ancak kanunu kabul eləmək için. Tüp bu deyilən, sen hala bilmirsən deputat ben demeyin, niyədir? Yazırsan burada, deputat mənim səsimi orada, mənim haqqımı orada deməlidir, xalqın səsini orada deməlidir. Deputat nə qanun tələbini yazır, ya şey deyir. Mən bilmir ki, deputat nədir? Deyir ki, deputat ancaq qanun şey deyir. Kimdir çıxan girəm? Deputat mənim vəkilimdir orada, xalqın vəkili, həmin rayonun vəkilidir bir məclisdə. Bir də bir söz deyib, müəllimlər indidən başlayıblar, quruqba quruq, qapıba qapı zayn gelirlər, gəlin səs verin. Aha. Bir ağzıma gələn dedim, sən kimsən mənə deyirsən, gəl səs verin ki, məndən yaxşı bilərsən. Yox, sən uşağın burada məktəbdə oxuyun, gəlib səs verməlisən. İstəmirsən, mən uşağımı çıxart oradan, əgər şəxsi mülkdirsə o məktəb, çıxart oradan. Sən uşağı burada oxu, gəlib səs verməlisən. Dedim, sən kimsən mənə yazırsan ki, gəlib səs verin. İndiyəndə ki, müəllim indi qalmayıb, əvvəlki müəllimlər yoxdur. Özdə qadın müəllimələr zəng edir, yazırlar, ha? Salam, hər vaxtınız xeyir. Hər vaxtınız xeyir. Axşamınız xeyir. Bəli? Bəli, bəli, buyurun. Bilirsiniz, bir şey demək istəyirəm. Buyurun. Gəlib kimləri isə tərifləyən, vəkillik eləyən insanlar mən başa düşürəm. Niyə görə başa düşürəm? Misal üçün, hansı ki, o tərifləyirlər ki, gəlib deyirlər ki, bu, yəni ki, yaşayış əladır, işləyən üçün əladır, iş var. Bəli. Arvadları gedirlər, ən varlı, misal üçün, ən küllü, ən
Ekran beyni 100 bin keser. Aha. Kimlerin arvatları, hanımları en bahalı restoranda oturup yiyip içir? Yani ne diyorum ki oligarklara diyorum. Ha, oligarklar, aha. Oturanlara diyorum. Aha. Bir de ki ben fikrimi tamamlayayım. Çünkü ben biraz Rus dilliyim, ona Azerbaycan dili biraz çetinlik gerekecekler. Bakın, bir şey diyeyim size. Bak, imkanlıların aileleri, hansı ki bu net diller. Pul yiyenler deyik de, pul yiyenler, devletin bütçesini yiyenler. Bak, devletin bütçesini yiyenler, haram yiyenler deyik. Bu insanların aileleri gedirler, haricde otururlar, konserte gedirler. Hansa bir konserte. Onu da içine değil, özün evini de yiyir, içir, kef eliyir, onlarını, o lisedilir, etrafını yığır başına, yiyir, içir. Vecine de değil, getirir rekkasileri oynatır kabağında. Ama gelir burada dişi olmayan, ağzında dişi olmayan, ne bileyim, elinde çırık kaloşla gezen adam gelir onun tarafını tutur. Adamı yandıran budur. Yani adamı yandıran budur ki, sen evinde hiç onun yediğini, zibilliğe attığını hiç sen evinde görmürsen illerine. Onu yemeyip zibile attığı o hansı ki aygatlar ne bileyim mi, hansı ki müfteyi yiyenler ne bileyim deputatlarıdır mı ne bileyim neler. Onlar hansı yerlerde istirahat yerlerinde dolanırlar, hansı istirahat merkezlerinde istirahat edirler özellikle, haricinde hansı adalarda özellikle kef edirler. Burada gelip trollar onların tarafını tuturlar. Gelip deyirler ki, filan, misal deyirler ki, yaxşıdır da vəziyyət, işləyəncə hər yerdə iş var. 500-600 manat hər yerdə iş var da, amma zülüm çəkirsən, nəsən? Sən 500-ə işləyirsən, gəlirsən evə, leş qalırsan, nə istirahatın istirahat deyil. Sən həyatda heç nə görmürsən. Bay xanım, üzr istəyirəm, o süreçdi 500-600 manat dedi, bağışlayın məni, mənim ki uşağım var, məktəbə gedir, indi bağışlayın dərslər. Mən 500-600 manatda elə onları ancaq pal-paltar alaram, qaladam aç, birə qaladam aç. O kim deyir, üzr isəm, qələt edir, səhv edir, 500-600 manatla bir ayda dördlə. 500 olmasın, 700 olsun, 800 olsun, 1000 olsun. 1000 adam elə bilir ki, 1000 alan adam elə bilir. Olar, bir oturanda elə sənin ailəlik, ailəvi misin olsun. Aylık gelirin, aileyle dolandırın, aylık gelirin, onlar bir günde gidirler hansı bir istirahat merkezinde koyurlar gelirler. Hansı bir haricde dincelirler gelirler. Onlar senin bir aylık maaşını bir günün içinde harcayırlar gelirler. Yani gelip burada kimin tarafını tutursan sen 500-600 alıp ne? 1000 manat maaş alırsan. Kimin tarafını tutursan? Sen 1000 manat maaş almalısın. Sen 1000 manatı sen liften gelen gelirin olmalısın. Aylığın. Oturmalısın evde sen işsizlere, ne bileyim, terebelere falan verilmeli 1000 manat. Ki terebe pulunu ne bileyim. Gelirsen nasıl bir bütün evleri bir deyge misal Bakı'da. Kiraya götürürler talebeler için, yazıklar 600-700 ne bileyim mi ev kirası tuturlar, oxur uşaqlarını oxuturlar. Niye bunun problemi kökten hallolunmur? Her üniversiteler getirip soxurlar şehrin ortasına, merkezine. Bu kenarda deyik, necə kalırsın ki xaricde necə deyirlər, ofisiyasın, ne deyirlər, talebe yataqxanasını da dik yanında. Yanında ki, tələbə gəlsin, orada yaşasın da, həftədə bir dəfə gəlsin ailəsinə dəysin, misal üçün, altı bazarında dəysin ailəsin, gəlsin, o oxusun da universitetinə. Niyə tələbələr bilmir ki, işləsin, yoxsa oxusun? Tələbələr bilmir, mən misal üçün, özüm rus dili öyrədirəm də, yəni. Müəllimsiniz. Yəni ki, tələbələrimiz
Siz o rus dili müəllimisiniz. Bir dəfə belə hadisə yaşanmışdı o. Yo, demirəm, aha, buyurun. Olmuşdu elə bir şey, hə. Neyse, o bağlı, aha. Alçağın biriydi, neyse, olmuşdu da belə bir şey. Hə, neyse, bağlayın, aha. Ya, aslında il, bir il bundan çok kabak olar, yok, ha, çok olar. Bir iki yıl var ya da o söhbət. Ha, iki yıl var, aha, buyur. Herkes öz, yani ailesinin güzgüsü değil mi? Ailelerin içinden gelen uşaqları da görürəm. Misal üçün, görürsən ki, uşaq yalan danışır, ailəyle tanış olsa, görürsən ki, ailə ondan beter yalan danışır. Ya görürsən ki, uşaq söhüş söhür, deyirsən ki, ayqala söhüş söhmən, söhüşdən biraz uzaq ol. Biraz ailəyle tanış olsan, görürsən ki, ana atayla söhüşdən aşağı tanım, söhüşdən aşağı. Yani uşaq gördüyün götürür de. Bizim de xalqı, bizim de xalqı, bu belə televizorda zaten ne deyirlərsə, ne deyirlərsə, necə təbliğə taparlarsa, onu da danışırlar. Çünkü xalqın öz minisi yoxdur. Xalq belə manqurt kimi yaşayır. Manqurt kimi yaşayır. Yani elə bir necə deyirlər, ya, yuxu dərmanı iğnəsi vururlar xalqa ki, sən yat. Bak, birisi mən sizə bir söz deyim. Bak, mən sizə bir söz deyim. Bu bəhanə deyir, xalqa, nə bilim, bəzən mən də onu istifadə edirəm. Ha, deyirəm ki, xalqa, nə bilim, yuxu dərmanı verilir. Bu, sadəcə olaraq, söz olaraq gəlişdir. Sadəcə olaraq, Azərbaycan xalqının 70%-i qoyundur. Qoyun. Qoyun. İlham Əliyev çobandır. Sağlık kabağına o tarafı otarı, bu tarafı otarı. 70% ile 80% deyirdim. O tarafı otarı, bu tarafı. Bilirsiniz niye? Çünkü halk bak burada xilas yolu, xilas yolu. Xilas yolu bilirsen nedir? Azerbaycan'da çevriliş olmalıdır. Hərbi hissedə olan hərbiçilər ellerindeki silahlarla Bakıya enməlidir. Ve silah, burada silah döyüşü olmalıdır. Başa düşdünüz? Ne kadar ki bizdə bu olmayacak, heç bir zaman Azərbaycanda müstəqillik və demokratiya bərpa olması bir şey deyil. İlham Əliyev Azərbaycandan dev olunmayana kadar mümkün olmayan bir şeydir bu. İlham Əliyev de bu yaxınlarda Azərbaycan Respublikasını Putinə satır. Putin öz bazasını Azərbaycanda yerləşdirəcək. Azərbaycanda necə ki Heydər Əliyev 90-cı illərdə 20 yanvar faciəsini törədib Azərbaycan xalqını tankın altında Rus ordusuna qurban verdi. Həmən hadisə yenə də təkrarlanacaq. Yenə də həmən hadisə yenə də təkrarlanacaq. Yəni mümkün olmayan bir şeydir bu. Ay xanım, bax siz ali savadlı bir xanımsınız da, düzdür mü? Bir prezident, prezidentin xanımı və başqa bir ölkənin prezidenti gəlir lotuzasına, sinəsi açıq formada prezidentin xanımının qarşısında oturub onunla söhbət edir. Sizcə bu nəyin göstərişidir? Korkmadan dinlen de çok xahiş edirəm. Kişinin necə deyirlər, ağzının kəsəri olmamalı. Yox, Putin gəlir İlham Əliyevin həyat yoldaşının yanında, Mehriban'ın qabağında sinəsi açıq formada bax belə oturub bax belə. Onun mövqeyini deyirsiniz? Bəli. Yəni deməkdir ki, mən buranın ağasıyam da. Gördün necə oturmuşdu? Ayaq ayaq üstündə bax belə. Oturub bax belə. İlham Əliyev kimə açot verib 4 milyard dollar Putinə pul verdi? Kimə açot verib o pul verib ki? O pul mənim pulum deyir. İlham Əliyev, mən səndən neftdən gələn gəlirlərimin hesabatını istəyirəm. Sən hesabatı mənim qarşıma qoymalısan ki, mən bu günləri neftdən gələn gəlirdən bu qədər satmışam.
Neftdən gələn gəlirdən bax bu qədər əldə etmişəm. Nefti bu qədər satmışam. Sən bunu mənə açıq hesabatını sən xalqa verməlisən. Hər həftə sən hesabat verməlisən ki, Azərbaycan büdcəsindən bu qədər pul girdi. Şəxsən mən yaşadığım ölkənin büdcəsini bilirəm. Nə qədər girdi, nə qədər çıxdı. Çünki hesabat verilir. Bizdə hesabat nə gəlir? Yox xanım, verilməlidir. Yox, hesabat verilməlidir. Və... Hə. Nasıl da yararsız, keyfiyyətsiz. Səviyyəsiz bir formada evlər tikiblər. Neçə milyard ora pul getdi? Yəni ki, milyarddır ya, bu milyard zarafat deyil. Bir dənə evli bir kəsibə bu 50 min pul versə, kəsibə. 50 min. 50 minə normal ev tikmək olar, yəni normal şəraitli ev tikmək olar. Bunlar bir dənə evə 180 min hesablayıb, 180 min hesablayıb. O divarları uçuq sökük, əl vuranda qopub tökülən, nə bilim, kürək vuranda şiferi uçub qalxan. Belə evlər tikib verir cəmata, yalanlar da deyir ki, ağırlı evlər tikdik verdik cəmat da belə. Elə cəmat da yiyir, elə onu. Yo, bilirsiniz necədir? Mən sizə bir söz deyim. Məcburi köçkünlərin evlərinin bu günlər belə edir. Məcburi köçkünlər evlərini kirayə veriblər. Günü 150 manatım. Zor elik verin. Boşu düşmədim. Sənə nə isti soyuq var ki? Məcburi köçkün o evi günü 500 manatı verir. Sənə nə isti soyuq var ki? Ev mənim deyil. Evim mənim evim deyil o. Mən o 500 manatı veririm. Sənə nəyə lazımdır? Çoxsa da belə deyir, bax. Mən bu şeydən heç xoşum gəlmir. Bax, bilirlər. Məcburi köçkünlər gəldi Bakıya adam oldular. Axtarında bax, hərəsində maşın. Ay. Bax, mən o tipo kütlə xalqı deyir, mən içəri şəhəriyəm, mən Bakılıyam, fərqi yox deyir. Məcburi köçkünü də mənimdir, köçkün olmayan da mənimdir. Mən sadəcə olaraq onu demək istəyirəm ki, o insanlar adam oldu deyəndə, o insanlar hələ öz yuvalarında adam idilər. Adam olmayan sizlərsiniz. Çünki bir nəfər öz isti ocağını qoyub, qaçıb, gəlib ayaqlanın vəziyyətdə, çılpaq bir vəziyyətdə gəlib, mənə sığınırsa, onun mənim başımın üstündə yeri var. Onu heç kimsə kimliyinə asılı olmayaraq. Onları əzib tapdalaya bilməz. Bu öz yerində. Gəldilər Bakıya adam oldular və yaxud da adam idilər. Onu da qoyduq bir qırağa. Adam olmayan onu deyəndir. Və onda deyirlər ki, gəldilər hələsində bax altında 2-3 dənə maşını. Bax, gözəl insan. Düşüncəklə düşün. Axı, Allah sənə düşünməkdən ötəri beyin verib. Bu beynivi işlət. O məcburi köçkün gələndə çılpaq bir formada gəlmişdi. Gəl, ayaqların gəlmişdi. Onun burada şərait qurmasından ötəri İlham Əliyev ona yardım etməyib. İlham Əliyev ona yardım etməyi sadəcə aylıq 30 manat, 40 manat çörək pulu olub. Heç bir Azərbaycanlı, baxın xanım, heç bir Azərbaycanlı 40 manatla, 50 manatla o şəraiti qura bilməyib. O məcburi köçkün gəlib İraq böyüklərimizdən. Gəlib eşşək kimi işləyib, çalışıb, ona vurub, özünü bura vurub, özünə şərait qurub. Heç bir məcburi köçkünə... Mən də Bakıda çox olmuşam da, yəni ki, Bakıda neçə il yaşamışam. Amma Bakılı, misal üçün də bəzilərin işləyənlər də var. Elə o tində, bu tində siqaretim var, deyə alaq, qaqa, bizə siqaret... Bilirsən necədir? Siz aralsınız. İşləmək istəmirdilər vaxtdikən, yəni o vaxtlar biraz yaxşı idi işdə, zaten hər şey yaxşı, şərait qurma olubdur. Tində, rayonda da duranlar tində var. Tində duran hamısı var. Rayonların bu dəqiqəsində 90% hamısı Bakıdadır. Töküb gəl Bakıya. Barda olanı da var, diskotekada olanı da var, fahişəli eləyən də var, işləyən də var. Hər yerin yaxşısı da var, pisi də var. Bəli. Siz arada işləyirsiniz. Siz, bax. Mən də dedim ki, mən də onu dedim ki, Nurbə, işləyənlər xaric, işləyənlər də var. Hər yerin yaxşısı da var. Yox, yox.
Her yerin yaxşısı da var, her yerin pisi de var. Ben onu demek istedim ki... Bak, ben onu demek istedim ki, İlham Əliyev heç bir məcburi köçkünə şərait qurmayıb ki, get özünə şeylər, altına maşın al qoy. Hər kəs öz əziyyəti ilə, öz zəhməti ilə alıb altına qoy bu maşını. İlham Əliyev kiməsə maşın gətirib vermiyor. Bir məcburi köçkünlərin hamısında yoxdur ki, hamısında elə deyil ki, mən o qədər məcburi köçkün tanıram ki, bir dənə oksijen, o vaxtdan bir ailə bütün, uşaqlar da böyüyüb, ailə də yaşayıb, bir dənə oksijen, yəni gəlib giriblər ora, yaşayıblar. Yani çöre bir şey satırlar, ne bileyim. Yani o kadar öyle kasıbı da olan var ki, namusları var devletin içinde değil ki. Kimisinin elinde pul olup, elip gelende, gelip de yakışılıp orada evini satır. Baktıkken yani evini değiştirip satır, ne bileyim. Gelenler olur, mesela Ağlandır, ne bileyim, hansısa bir bölgelerde oradan gelenler de satır. Ha, düzdür, mezburi köçkünlerde arvat paltarı giyinip gizlenenler de olur. Yo arvad paltar giyinib arvadı arvadının anası bacısının arvadı tumanın altında girip gizlenenler de olur. Yo var ya çok olur. Yüzde en azından bir 30% 40% el olur. Bu da olur. Ama yani benim demeyim odur ki şehre şehir koymaz. Bak yani benim demeyim odur ki o demeyim olur ki her yerin yaxşısı da var pisi de var. Heç kimsə, məsələn, bana məcburi köçkünlərdən mənim nə qədər gəlib canlı efirlərimə qoşulub, öz haqlarını, hüquqlarını tələb edən insanlar var. Amma çoxsu yataqdır ya, deyin biləsiniz. İlham Əliyev, yaşasın İlham Əliyev, yaşasın İlham Əliyev. İlham Əliyev balaba. Buradasın da. Ha, İlham Əliyev Azərbaycan xalqı üçün heç bir şey eləməyib. İlham Əliyev hər bir Azərbaycan çıxışı girişindən sizə məlumat verməlidir, məlumatlandırmalıdır. Bəli, bıraxmırlar. Neçə gün deyib qalırıq evin içində. Bəli. Yana bilməyən, nə bilim, dükanına gedə bilməyən. Bəli. Az qalır, toxulan tox qalır bu rayonları. Yəni ki, heç xalqla ünsiyyətə belə girməyə belə özünə ağır bilir o. Bəli. Yəni ünsiyyət necə deyirlər, heç çıxmaq istəmir cəmatın qabağına. Bax. Heç bir ölkədə bir prezident heç bir vətəndaşının qarşısına 39 dənə 38 dənə kortec maşından çıxar kimliyindən asılı olmayaraq. Bir dənə Azərbaycan Respublikası prezidenti İlham Əliyevdir. Öz millətindən qorxub, öz millətindən çəkinib, xalqın qarşısına o boydana mühafizə ilə çıxır. Niyə? Səbəb? Çünki 95% almıyor baxı, 92%, 95%. O almıyor baxı o səsi. Çünki cəmat narazıdır. Cəmat problemlərin deyil. Bir iki dənə yaltaq ortağı çıxardırlar ortaya ki, çıx şehirdən zıddan danış onun qabağında. Yəni, o da biraz gülsün, cəmaat da onu paylaşsın. Rey jurnalistlər də onu paylaşsın ki, yəni çıxdı, görüş keçirdi cəmaatı ilə, xalqı ilə görüş keçirdi. Hansı ilə, kimlə? Bax, mən şəxsən Azərbaycanlı olaraq ermənilərlə dalaşmaqlarının əleyhinəyəm. Bilirsiniz niyə? Valla İlham Əliyev hamısıyla mehribandır, xalqı sadəcə olaraq bir-birinə qırdırır. Niyə? Mən niyə düşmən olmalıyam ki? Boşa düşmədim. Hə? İlham Əliyev, sən zaten onlara, Ermənistan, erməni vətəndaşlarına Azərbaycan vətəndaşlığını qəbul etməyə dəvət edirsən. Sən bunu dəvət edən idinsə, bu qədər insanı niyə öz siyasətini qurban elədin? Niyə? Niyə də? Azərbaycanın, yox ya, bax Elinur bəy, hər şeyin öz adı var da, hər şeyi gəlir öz adından çıxarırlar. Evro inteqrasiya, Azərbaycan cənnəti ilə buna, Avropa inteqrasiya deyirik də, belə bir şeydir, Avropa inteqrasiyası. O vaxt Azərbaycan istədi Avropa inteqrasiya edəsin.
Yani ki Rus öz nüfuzunu, Kafkasya nüfuzunu gösterme gücü. Dedi ki Ermeni her bir yolla hükmeyledi. Her bir yolla elini, yani elini silahın verdi. Necədir, əskəri ilə, hər bir şey ilə Azərbaycanın Qarabağı, nə bilim, neyi məhv elədi da, yəni ki, cəmatı məhv elədi, aldı torpaqları. Rus aldı, kim aldı ki, mən aldı. Paşinyan gəldi indi Avropaya inteqrasiya eləmək istəyir, o prosto bir balaca, bildiklə eləmək istəyir də, yəni ki, necə ki, biz promo edik, biz qalxdıq ayağa, meydanlara çıxdıq, qırılan qırıldı, 20 yanvar belə oldu, burası elə oldu. Bunlar amma bir balaca siyasi şeylə eləyirlər, türkülüklə, ikiyüzlülüklə, Avropalanda atmırlar, Rusu da ona görə bunlar həm Rusu tərəfdirlər, həm Avropaya belə yerlərin bayraqları. Rus da bu mümkün gündə, yəni, uca gördü ki, Erməni bir balaca döndü Avropaya tərəf, bir balaca döndü. Baxdırsan, Kocaryan sakitsin, hamısı Erməninin əlindən oldu. Yəni, Rusun adamlarıydı da, oturmuşlar orada, yiyirdilər, yiyirdilər, xalqlarda, yəni belə yaşayırdılar. Xalqda diktator kimi, yəni öz dediklərini deyirdilər. Amma gəldi, Paşinyan gəldi, bir balaca biraz dəyişiklik eləmək istədi, Avropa inteqrasiya eləmək istədi. Onu da cəzalandırdılar Azərbaycanın əliyinlə də tutarıb getdi. Yəni, bu siyasət İlhamın siyasət deyil, Putin siyasət deyil. Putin dedi ki, belə eləməlisən, qırdırmalısan cəmatı. 44 günə almazdı, 54 günə alardı. Bir ilə alardı. Yavaş-yavaş altdan-altdan nə bilim nələr eləyərdi, kəşfiyyatla. Lən, niyə qadı balalarımızı apardılar, qırdılar ki? Niyə? Bir günün içində, döktülər uşaqları, qırdırdılar cəmatı. Nə qıdır, yəni, demirlər də sayın. Doğru dürüst sayın da demirlər. Kətdirlər 2000 şəhid var, kətdirlər 3000 şəhid var, kətdirlər 1500 şəhid var. Demirlər də doğru dürüst statistikasını. Yəni, cəmatı elə-belə qırdırdılar. Bu, istəyir ilham olsun orada, istəyir, nə bilim, çoban olsaydı, fərqi yoxdur. Putin'in siyasətindir ki, bu belə olmalıdır, tarif etdi. Sən getməlisən, onları cəzalandırmalısan, ermənini cəzalandırmalısan, mən ermənini cəzalandırmalısan. İndi yaxşı. Putin Azərbaycanda gəlib qalacaq, elə bir plan var ki, Putin gəlib Azərbaycanda qalacaq. Çünki bilirsiniz ki, Putinin Rusiyada qalmaq ehtimalı onun üçün çox təhlükəlidir. Bax, mən sizə bir söz deyim. Burada da Amerika deyir ki, əgər Rusiya kömək olan bütün dövlət, hansı bir dövlət varsa, o dövlətə qarşı mən vuruşacam və o dövləti yerlə yersən edəcəm. Amerika Azərbaycanı neyə bilər? Sizin bazı zənninizə nə edə bilər? Qarabağ məsələsi tezdən qabarar, ermənilərə silah verər sadəcə. ASALA təşkilatını oyadar tezdən ayağa qaldırar. Neyə? Sizcə Amerika Azərbaycana qalib gələ bilər? Niyə gəlmir ki? Azərbaycanı heç nə yox, daşla udarlar. Azərbaycan xəritədə görsənmir. Bəs kim deyir ki, Amerika qalib gələ bilməz Azərbaycana? Bax, mən sizə bir söz deyim. 24 saat yox, Azərbaycanı, 24 saata yox. Azərbaycanı, Allaha and olsun deyirəm, uzaqbaşı 500 saata Azərbaycanı məhv edəyər. Heç bir şey yox. Azərbaycan bilsə necə məhv edəyər o? Bir dənə neft bazasını vursa, bax, Bakıba belə qalxacaq göyə, Bakıba lanat bulti ilə düşəcək aşağı. Bakını 100 ildə qalsa, söndürə bilməzlər, mümkün olmayan bir şeydir. Bir dənə neft bazasını vursa. Çünki Bakının altı təmiz neftdir. O nefti söndürmək qeyri-mümkündür. Qeyri-mümkündür. Çünki neft mədənində bir dənə yanğını aylarla onu söndürə bilmirlər. Siz təsəvvür edin ki,
Bakının altı təmiz nefti və o neft alışıb yanır. Və Bakı baba belə qalxır, larapultu ilə düşür aşağı. Ona görə də İlham Əliyev nəyə güvənirsən, ay İlham Əliyev? Hə? Nəyə güvənirsən sən? Nəyə? Ha. Yəqin onlara güvənirlər də. Deyirlər ki, burada da nəsə olsa qaçacaqlar oraya. Hara qaçacaqlar? Kim? Am, Koreyanın prezidenti kimsin? Öz dayısına qıyan adamdır. İlham Əliyev orada İlham Əliyevi qırıb sapar. Yəni bu xalqı atasından tutmuş bu vaxtacan özünə qədər elə qırıb çapıb talayır. Yeraz Cabra. Bu xalqa bu da azdır. Rahatsız mende. Bu xalqa bu da azdır. Yat mənim, yat mənim gözəl xalqım. Bay, bay, bay. Mən əvvəl çox canlılara sıxırdım, indi gördüm sizi bəli qalxdım. Mən çox canlılara sıxırdım, hər canlıda danışırdım. Siz əvvəllər adını çəkməyəcəm, siz də çəkməyin adını, çox xahiş edirəm. O birisi canlıya qoşulurdunuz. İlham Sevənin canlısına qoşulurdunuz. Kimin? İlham Sevənin. Yo, mən təzə... Yo, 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 Ramlən deyirsin. Adını çəkməyin də. Hə? Bir dəfə, iki dəfə olub. Yo, çox olub. Ya, bir iki dəfə olub, çox olub. Yo, yo. Nə yox, yo, mən... Bax, sizə bir söz deyim. Kim kimin canlısına qoşulur, kim kimin canlısına nə danışır? Hamısına xəbərim var mən, hamısına. Siz onun canlısına nə qoşulur? Yox, mən... Mən orada nə demişəm? Bax, siz onun canlısına neçə dəfələrlə qoşulmuşsunuz? Ya deyirsiniz, iki dəfə, iki dəfə olmayıb da çox olub, iki dəfə olmayıb. Yox, əvvəllər qoşulurdum, qulaq asırdım, əsəbləşirdim, çıxırdım oradan. Deyirdim sözümü, mənim sözümü, mənimlə atıblar aşağı. Aa, bu Dədə Qorqudu deyirsiniz. Dədə Qorqud trolun biridir. O insan ilk canlı yayımı mənim canlı yayıma qoşulub. O canlı yayıma qoşulanda demişəm ki, sən trolsan. Sən bilmirsən, mən sənə deyirəm də, mən ona iki il bundan qabaq demişəm ki, sən trolsan. Troll, troll, trolldur, troll. Onun canlı yayımına qoşulan, özünə hörmət eləyən insan olmaz. Amma mənim mövqeyim, yəni mənim mövqeyim o vaxtı o bir profilinə gördüsə, orada mən videolarımı falan biraz mənə hədə qorxuldu, hədə oldu da. Bir balaca ona görə, yəni başqa bu profili açdım və bununla tamam elədim, yəni. Efirlərə qoşulmaları ki, yəni orada videolarım var, orada açıq görürəm kiməm, neçəyim, adıya söyləyəm. Yox, yəni, mən sizi elə tanımamışam da, mən sizi, tələbəmizi sizə təcavüz edirdi, mən ondan tanımışam da sizi. Mən ondan sizi tanıdım ki, tələbəmiz girir. Tələbə adıyla, neysə də deməyəm. Nəmi, vallahi, nəmi? Yəni, mən ondan tanıdım da sizi ki, yəni sizin tələbəmiz neyindirdi? Yəni, tələbə deyildi, o gəlmişdi, troll kimi gəlmişdi ora. Daha bilmirəm də, daha bilmirəm də, neyisidir, kirin söhbətidir. Yəni, belə bir şey olmuşdu, ebi yox.
Heç bir şey. Canlı efirə qoşulduğunuza görə çox sağ olun. Allah sizə uzun ömür. Sizə bir dənə sual verim. Buyurun. Prezident kimi görürsünüz? Prezident kimi görürəm? Mən Əli Kərimini görürəm prezident. Harda? Yəni harda deyəndə meydanda çevriliş ola bilər, çevrilişlə. Çevrilişi kim eləyəcək? Cəmaat qalxsa elə olunur. Yaxşı bir sual verim sizə. Bir partiya rəhbəri bir partiya, Dədə Qorqudun da var yoxunu, sənin dədir, vızqırt buradan bayıra bilər. Bir partiya rəhbəri, bir partiya rəhbəri, sizcə bir partiya rəhbəri aksiya etməkdən ötəri İlham Əliyevdən kömək istəyir və İlham Əliyev də onun aksiya etməyinin qarşısını alır və deyir ki, sən aksiya edə bilməzsən. Düzdür mü? Bəli, icazə. Və bu da xalqa deyir ki, biz bu səfər aksiya edə bilmədik. Sizcə sizcə İlham Əliyev hansı bir düşüncəli bir insan? Hansı bir düşüncəli bir insan? Hansı bir düşüncəli bir insan? Varlıqla yəni çevriliş etmək istəmir. Bu insan barbarlıqla çevriliş etmək istəmir. Sizcə ki yəni demokratiya necə deyirlər? Azad insanlar öz fikrini desinlər, çıxsınlar, desinlər. Azad danışa bilsinlər. Hə. Polis gücü ilə insanlara əziyyət verilməsin. İlham Əliyev, sizcə İlham Əliyev razı olarmı xalq çıxıb azad bir şəkildə İlham Əliyevi tənqid etsin? Valla İlham Əliyev özü istirahat etmək istəyir, özü dincəlmək istəyir, özü azad olmaq istəyir. O ətrafı qoymur ona azad olmağa. O kim birisi? Yaxşı, İlham Əliyev özü azad olub yerinə kimi prezident qoymaq istəyir? İlhamçının fərqi yoxdur. O bir dənə azad olsun, getsin oyana. Nədir, dincəlsin öz üçün, qumarını oynasın. O elə azad olmaq istəyir. Yəni, bu işlər onluq deyil də, yəni. O vaxtı atası da deyirdi ki, oğlunun elə fərasəti yoxdur, fərasəti yoxdur. O çəkilmək istəyir kənara. Yəni, oyundan çıxmaq istəyir, imkan verdilər. Ətrafdakı imkan verdilər. Ətrafdakı kim? Deyəlim ki, elə öz ailəsi, öz yoldaşı, öz ailəsi. Amma mən deyirəm ki, elə deyil. İlham Əliyev prezidentlikdən çıxmaq istəyən bir ildə dala çəkib, tez bazar prezidenti özünü seçməzdi. Yəni ki, onun yerinə qərarlar veriblər də, o bayaq dediyə sinəsə asıb oturan, o verir onun yerinə qərarları, o kimdir ki? O kimdir ki, oradaya oturub. Nə bilim, yeganə ölkə Azərbaycandır ki, Azərbaycan Respublikasının prezidentinə deyir ki, sən kimsən ki, orada oturmuşsan, zatən sən müqavvasın. Yəni də, indi bundan nə deyək ki, prezident öz-özünü seçir, nə prezident öz-özünü seçir, nə prezident olmaq istəyir, o vaxtı atasının qoyduğu yoldur, atasının qurduğu klandır, ətrafının yığıb, necə quraşdırıb bir piramidə kimi. Bunu oturdurub ortada ki, bax, cəmaat qalxanda bu fəaliyyətə keçəcək. Dedi, xarç, nə bilim, obrisi, qəqəbi, nə bilim, fövqəladə çıxacaq ortaya. Obrisi belə olsa, yəni onları hamısını regulyafqa verib, əvvəldən quraşdırıb, bir sistem quraşdırıb. Yaxşı, sizcə hakimiyyət dəyişiləcək? Yox, belə cəmaatla yox. Sizcə İlham Əliyev haçana kimi davam edəcək? Xalq məhv olunan kimi, tam məhv olunan. Tam məhv olub, yer üzündən latın xalq kimi, məhv olub gedənə kimi. Bu xalq məhvə məhkumdur.
İran Respublikası'nın prezidentini kim öldürdü? Hamiye diğer seçici İlham öldürdü. Bence Azerbaycan'a aidiyet yok. Koşun. Koşunuza göre çok sağ olun, var olasınız. Çok sağ olun. Allah sizi korusun. Danışarız inşallah. Yeni gelenler, ekranı beğenenler, var olasınız. Treni hara getiriyor, içine vermez. Üç treni hara gelirik biz. Biri de Kemalettin Sevren, biri de ki ne bileyim. İlhamı Sevren. Ha? Heydar öldürdü. Kim öldürdü? Elçi bəyin özü də düzgün hərəkət eləmədi də. Götürdü, verdi öz taxtını Heydərə. Elçi bəyin özü düzgün elədi ki. Elçi bəy də belə baxanda düzgün eləmədi Elçi bəy. Öz taxtını götürdü, verdi İlham Əliyevə. Sən Heydər Əliyevə, sən niyə Heydərə götürdü, versən ki? Hə? Heç bir şey. Başımız zibil açdı, ha, vallaha. Ha. Özünüzə yaxşı baxın. Allah'a emanet olun. Allah sizleri korusun. Heç bir tanımadığınız deputata gelip səs verməyin. Heç bir tanımadığınız deputatı dəstəkləməyin. Tık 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 tık. Vurun başınıza. Yaxşı mən? Allah sizleri korusun. Allah sizleri var eləsin. Var olasınız. Kimin nə sözü varsa WhatsApp'da da yaza bilər. TikTok'da da yaza bilər. Yeni TikTok kanalımız müxalif spama mütləq abunə olun. Abunə olun ki, üzdən İraqları Azərbaycanına, Azərbaycan platformasından silək. İmkan verməyək. Canlı efirlərini vıraq. Qoymayaq Azərbaycan körpələrini körasınlar. Baboşları, bayramları, timaları, onun ətrafına, ona dəstək olanlara, xalqın pulunu yiyənləri. Başa düşdünüz? Allah qeyrəti olan hər bir şəxsi dəvət edirəm. Qeyrətsizlər gəlməsin. Zaten biləcəm ki, qeyrətsizdir, gəlməyəcək. Özünüzə yaxşı baxın. Allah'a emanet olun. Allah sizleri korusun. Gezel sfere kalsın. Var olasınız. Kimin de ne məlumatları varsa polisler hakkında. En çok ben polisler hakkında paylaşıram. Azerbaycan'da olan gedişatlar. Polis kime ne bileyim neyin edi. Anonim olarak saxlanacak. İstemsen nömrəm mənə düşsün. Əla. Telegram'da atkıram mənə. Telegram'da. Sənin nömrəm mənə istəmirəm. Telegram qrupu müxalif spam profilimdə var.
profilde gir, abone ol, oradan al. Anonim olarak da saxlanacaq. Heç bir şeydə adət yoxdur. Yaxşımı? Gecəniz xeyir qalsın. Allah'a emanet olun. Allah sizləri qorusun.